Hamınızı salamlayıram. Möhtəşəm gündür. Və bu möhtəşəm gün münasibəti ilə istəyərdim. Bu 70 illik, 21 Azərbaycanın 70 illik münasibəti ilə. Bu Azərbaycanın kimi qurmuşlar. Bu Azərbaycanın müstəqilliyi uğrunda 20-ci əsrdən bəri bu ideyalə çalışan insanların, dünyadan gedən insanların ruhunu bizlərə şükürlə yad edək və fənələri müsəlman qaydasına uyğun olaraq Rəhman Allahın günahı dəyək Fatihəcəmə əs-salamu. Allah rəhmət eləsin. Doğrudan da möhtəşəm gündür, 70 illər. Təəssüf hissilə qeyd edirəm ki, 70 illik bu mənim subyektiv fikrimdir. Dövlət səviyyəsində o qədər əhəmiyyət verilmir. Amma şükür ki, bizim Şərqşünaslıq İnstitutunda bu illəri bu geniş şəkildə qeyd olundu və burada 21-i Azər fotoalbumunu da bıraxdılar. Bu fotoalbum mənim üçün çox doğma idi. Xahiş elədim, mənə bir dənə verdilər. Çünki mən burada doğmaları gördüm. Bunları bu kişilər çox gözəl tapıb işləyirlər. Əkrəm müəllimin böyük fəaliyyətli olub. Burada mən Səməd müəllimə verirəm. Niyə görə doğma deyirəm? Yadıma düşdü. Biz 90-cı ildə 45 illiyi keçirəndə deyəsən Əkrəm müəllim doğdaydı. Bakı Dövlət Universitetinə dəvət elədik. Mən burada olan, burada salamat qalan insanların əksəriyyəti o zaman bizdə təmsil olunurdu. Çeşmə Azəri idi, Şahin idi. Bunları hamısını dəvət eləmişdik ki, biz onlarla müsiyyətləydik. Və yadıma gəldi, biz onda himni də taxmışdıq, o himni. Cənubi Azərbaycan Milli Hərəkatın himni. Onu qoyandan sonra hamısı durub o himni oxudu. Sanki özlərin orada hiss elədilər. O zaman bizim bu hərəkət haqqında fikirlərimiz çox dar idi. Bir iki Sovet dövründə çıxmış ədəbiyyatları oxumuşdu. Amma ürəyimizdə həmişə bir istək olmuşdu ki, bəli, belə bir hərəkət var. Müxtəlif yönlən yanaşmalar vardı. Əkrəm müəllim bu kitabda onu çox gözəl verib. Bu Əkrəm müəllim hesab edirəm, ortaya qoyduğu ən gözəl kitablardan biridir. İki gündür mən bunu vərəqlədim. Bu elə bir Cəmil müəllimin kitabı, belki sonuncu kitab. Ətraflı şəkildə Azərbaycanın ora köməyi və baş verən prosesləri əhatə edirsə, Əkrəm müəllim burada milli hərəkatın tam indi olduğunu ortaya qoydu və buna görə də təbrik edirəm Əkrəm müəllimi. Ümumiyyətlə, o Cənubi Azərbaycan şöbəsi, Əkrəm müəllim Cənubi Azərbaycan şöbəsinin işləyənləri fədai adlandırır. Hətta mənə də qatıb ora, deyirsən də bunların üzvüsən. Oradan da bu fədailərin insanlar, bunlar işi qüzü gördü. O zaman mənim yadıma gəlir, dostuydu Çeşmə Azərinə, yaş fərqli olmayaraq. Hətta çıxışımda Çeşmə Azərə biraz işarə də elədim ki, dedim sizi aldadırlar, deyim, valla indi xəzalət çəkirəm. İndi dəfələrlə onun deyirəm, məzarı üstündə bir dəfədən şu anlara dedim, aparım, dedim, o kişilərin üzrə istəyim. Doğrudan da biz bir iki ədəbiyyat toxunmuşduq və burada Əkrəm müəllim gözəl toxunur. Gözəl toxunub ki, bəs bəziləri yazırlar ki, sovetlərin qurduğu, nəyin qurduğu. Təbii o zaman böyük sovetlərin genişlənmə bir projesi var idi. O projedə Qərbi Ukrayna, Qərbi Belarusiya kimi Azərbaycan məsələsi də var idi. Bu Azərbaycan məsələsi təəssüf ki, baş tutmadı iri güclərin hesabına. Orada Əkrəm müəllim burada çox gözəl verir ki, oraya bura gələn qardaşlarımız idi. O rəhbərliyi eləyən də qardaşlarımız idi. Gələn hərbi hissələrin 90%-i də bu bizdən gedən insanlar idi və doğrudan da onlar o birləşmə məsələsini ortaya qoymuşlar və onlara bir cavab verir. Əkrəm müəllim bəlkə də burada özü bilmədən, biləndən mənim diqqətimi cəlb elədi. Seyid Cəfər Pişəbərini Tehrana yola salanda o getmək istəmirdi. Deyirdi ki, biraz xəstəliyin də yazıbsız bəhanə edir ki, bəs xəstiyəm, təzliyim qalxıb. Amma onu yola salanda böyük bir inqilab liderini deməli yola salanda orada məktəblə şagirdlər toplaşır. Mənim doğru, bunu öyrəndə gözlərim yaşardı. Niyə görə?
o has rejimi hakimiyyəti ələ alandan sonra bütün güllə məktəblərdən türk dilini yığışdırdı. Yığışdırandan sonra yalnız pastır idi, bu 25-dən bu yana qoyulan bir xətt idi, aparırdılar. Və şagirdlər ora yığışır, sanki hiss edirlər ki, bunun getməklə, ora getməklə vəziyyət dəyişəcək. Uşaq ağlı, uşaq beyni, görün onu yola salanda nə oxuyurlar? Pirşəvəri, sərkərdəmiz, get qardaşım, yaxşı yol. Azad etdin sən vətəni düşmənlərdən, get qardaşım, yaxşı yol. Düşmənlərə vermə aman, get qardaşım, yaxşı yol. Bax görün uşaq beyninə bax. Hansı düşmən sayır? Oqyanların üçün de mən də var. Allah Allah, düşmən sayır. Nə üçün düşmən sayır? Əkrəm müəllimin o dövrdə, bir il okuduğu dövr təmsil oldu, təmsil şəklində. Onu mümkünsə taparsın, indi göstərərəm. Yəni doğrudan gözlərim yaşardı ki, gör məsələn, uşaq beyni belə də baxır, görür, dilim bərpa olunur. Yenidən düşmən bu dili məhv eləyəcək və yadıma başqa bir şey düşdü, oxuduğum 1946-cı ildə vəziyyət dəyişəndən sonra yenidən o fars dilini gətirirlər. Biz onun əleyhinə deyilik, amma bizim uşaqlara çəkdəki xatırında qalır, mən bunu hadisə oxumuşam. Uşaqlar başlayırlar ağlamağa, öyrənmək istəmirlər. Yəni, öz dilindən yenidən məhrum edirlər. Və təsir yox, burada təsir olunan proseslər. Və bəli, mənim də vaxtı ilə böyük səhv elədiyimi ortaya qoydu. Təqdimatın soru eləyərik də. Hə, verəm. Tarixəmdə nəticədir, Əkrəm mənim, bunu demək istəyirəm. Nədir nəticə? O zamanları açıl deyəcək, mən burada bir şey oxudum. Qardaş Türkiyənin ağır vəziyyəti idi, çox ağır vəziyyəti idi. Türkiyə proseslərə demək olar ki, müdaxilə eləyənməzdi. Estinonla müdaxilə məsələsi var idi, çox güclü. Və bu günləri nə üçün deyirəm? Vəziyyət dəyişir. Bizim Türkiyəmiz gün-gündən güclənir. Bizim işimiz milli prosesləri sürətləndirməkdir. Və bu baxımdan... Əkrəm mənim babam. Sürətləndirməkdir. Və əminəm ki, bizim bu çəkiliş hər yerə yayılacaq. Bəziləri hətta hesab edəm ki, utanacaqlar ki, niyə bugün burada iştirak eləmədilər. Çünki o zamanın canlı şahidi çəkilidir burada. Və bu baxımdan sizə sözü verirəm. Və o dövrün bizə açılmayan hadisələrindən gözəl xatirələrimiz. Əkrəm hanım, üzr istəyirəm. Bu kitabdan hamı bizi götürdüyüm, məndən Cəmuşdan çoxdan istəyiblər. Onu İlman müəllimdən danışın. Bilim, görürüm, siz yollansın, yollanmamışsınız. Nə dərəcə? Mən bunu nasıl yollayacağım onu? Çoxdan görürüm. Hə, o üzrəm. Cənuba. Bəli. Biz də o işinə məşğul olacaq elə. Bir misal var, deyim, onların evi o vaxt yıxıldı ki, onu bir gündə iki yerə çağırdı. Mənim bir gün üç yerə çağırdı, Səhvət Məlimdən birlikdə. Odur ki, mən çalışacağım, bir tezis var, 15 dəqiqə sizə məlumat verəm. Çünki niyə? Ona görə ki, bu kitabda hər şey yazılıb. Bundan qabaqlı kitabda da, Cəmil Məlim kitabında da, ondan sonraki kitablarda da. Bundan, bu kitab dördüncü nəşəkdir. Bu Kanada'da çap olunub, İranda da farsça çap olunub. Yəni, bu məsələlər var. Hani ben size diyeceğim ki, balaca mübahisəli məsələlərə, indiyə qədər işıq görməyən məsələlərdə konkret danışam. Onda bir bundan ibarətdir ki, İranın prezidenti Xatəmi 2004-cü ildə bura gəldi. Buradan da İrəvana geçir Xatəmi. Orada bir erməni jurnalisti ona bir sual verir, yığıncaq aparır. Deyir, siz Seyid Cəfər Pirşəvərinin başçılığı altında 45-46-cı ildə olan hərəkata və Seyid Cəfər Pirşəvəri necə baxırsınız? Deyir, Seyid Cəfər Pirşəvəri də o hərəkatda xaricdən gəlmişdi və xaricə getdi. Bax, bu xət bir müddət bizim tarixşünaslıqda da olub, bizim məqalələrimizdə də olub. İranda ki, laf əyaq tutub gedir bu məsələ. Çünki bunun Azərbaycandan heç bir əlavəsi yoxdur, İrandan heç bir əlavəsi yoxdur. O bir dəstə adamın törətdiyi bir iş edir, Seyid Cəfər Pirşəvərinin başçılığı altında. O da Kremlin casusu olub, Moskvanın casusu olub, Kamis və s. və s. Nə qədər töhmət desəm, bu belə olub bu məsələ. Ancaq həqiqət nədən ibarətdir? Nə Seyid Cəfər Pirşəvəri buradan gəlib ora, nə də o oradakı Yəni, oradan bura gəldi, nə də oradakılar bura gəldi. Məsələ bundadır ki, bu hərəkatın kökü var. Hər bir hadisədən danışanda, yəni onun kökünə gəlir. Yəni, bu təsadüfən 45-46-cı ildə, ya 41-46-cı ildə olan hərəkat döndür. Bu, vaxtı ilə 20-ci əsrin əvvəlində başlanmış Sərdar-ı Milli Səttarxanın başçılığı altında olan məşrutə hərəkatından
Məşrutə hərəkatı düzdür, bütün İrana azadlıq istəyirdi. Ancaq o azadlığın içində Azərbaycana da istəyirdi. Sonra gəlir 18-20-ci ildə xiyabani hərəkatı, xiyabani Səttarxan hərəkatından fərqli olaraq bu muxtariyyət istəyirdi. Azərbaycan dil istəyir, muxtariyyət istəyir. Sözü ora gətirmək istəyirəm ki, yəni bu hərəkatın sökənəcəyi vardı, kökü var idi. Və bu da imkan axtarırdı ki, bir hansı vaxtsa da bu ortalığa çıxsın. Lakin təəssüflər olsun ki, deməli, Qacarlardan olan Əhməd Şah hakimiyyəti idarə edə bilmədi. Hətta Atatürkün ona məktubu vardı, lazımdır, mən sənə də kömək edeyim. Onu da rədd elədi. Və nəticə belə oldu ki, qəddar, zülmükar, Azərbaycan xalqına hər başdan əyala düşmən olan bir adam Rıza Şah gəldi hakimiyyəti. Onun birinci tədbirlərindən biri bu oldu ki, vahid İran, vahiddir, vahid millət, vahid etmək. Vəssalam. Və bu siyasət altında Azərbaycan yox, bütün İranı bu kontekstdə birləşdirməyə başladı. Ancaq onun ən böyük zülmü Azərbaycan olmuşdu. Səbəbi də oydu ki, Azərbaycan İran daxilində o 6-7 regionlardan fərqli olaraq həməşə inqilabların ocağı olduğuna görə o birinci zərbəni bura indirdi. Birinci zərbəni də əvvəl Azərbaycan dilinə yetirdi. O da bundan ibarət oldu ki, qərar çıxartdı ki, bütün fars dilində olan xarici sözlər çıxarılsın. Və bu səbəb oldu ki, Azərbaycan dili bütün leksikondan çıxarıldı. Bu bir. İkinci, əmr verdi ki, bütün məktəblərdə, mədəniyyət mərkəzlərində, kluplarda, teatrda, hər yerdə ancaq bir dil işlənməlidir, fars dili. Və bax, bu səbqidə, bu ideoloji əsasında köhlənən nümayəndələr də Azərbaycana göndərdi. Azərbaycanda milli zülm ayaq tutub yerini. İndi ondan bir-iki dənə fark gətirəcəyim mən. Birinci, onu demək istəyirəm ki, milli qüvvələr burada təqib oldu, onların çoxu ya ölkədən qaçdı, xaricdə, ya da zindanlara salındı, sakitliyi yaratmaq üçün. Azərbaycana göndərmiş o müstəşarlar, nümayəndələr, Azərbaycanda Azərbaycan dilini məhv etmək üçün əllərinə nə gəldi, elə edilər. Bax, onlardan biri olubdur Əhməd, Əhməd Mahmud. Bu, 6 il Azərbaycanda maarif naziri oldu. Bu, birinci 20-ci ilə əvvəldən də bütün Təbriz əhalisinin ziyalıları bir yıldır. Dedi, bundan sonra nə teatr, nə kino, nə məktəblərdə, nə qəzet, heç yerdə türk dili işlədilməyəcək. Əgər türk dili işlədilərsə, çox üzr istəyirəm də onun ifadəsidir. O adamın başına nöqtə salıb, tövriyə bağlamaq lazımdır. Bu, bunun birinci maarif nazirinin birinci əmri oldu. İkincisi, bundan əvəz edən ikinci bir qəddar adam gəldi, 30-26-cı ildə Zövqü adında. O, bundan daha qəddar oldu. O, deməli, belə deyir ki, birinci cərimə olunsun hər adam, ikinci fiziki cəza verilsin. Danışma belə. Hə. Bax, onun canlı şahidindən biri mənəm ki, bir dədən misal deyim, yəni əyanı şəkildə olsun da, məktəbin həyatında ölürdü, üç uşaq dedi ki, dəstdən sonra, deyəm, üç dox ölür, dört dox ölürdü. Dedi, məktəbdən sonra gedək filan yerdə futbol oynayalım, bir küçədən olan uşaqlar. Hatta uşaqların içində də casuslar var idi. Onlar keyif xəbər eləmişlər, zəng vurulanda o bizi çağırdı. Möhkəm döyəndən sonra, filan eləyəndən sonra o döymək də belə hayvat çubuğundan hər ələ, bax belə qoyacaq, 12 dənə vurmalıydı. Sonra bu boğazımıza bir şey saldı, biz elə bir qutardı da bu əlimizə vurmalı. Ki, bu məktəbin ən tərbiyəsiz şagirdləri. Özü də iki əlini yuxarı qaldırsan, bir də əyalındır. Çox ağır cəzadır. Ha, bir evdə bunu şey, bunu necədir? Ətrafımıza bir zalim müəllim qoyur, əldə çubuq, əyağın salan kimi vururdu. Bax, bu cəzanı mən də görmüşəm. Yəni, demək istəyirəm ki, bunlar sadəcə söhbət deyil, faktdır. Bunların bəziləri kitaba gəlibdir ora. Sonra başqası biri, o zövqünə əvəz edən başqa birisi, o daha qəddar olur. O da nədən ibarət olur? Demək, bir müəllim nan deyəndə, uşaqlara deyib, uşaqlar nan, Azərbaycanca çörək, ab, Azərbaycanca su. O bunu bilir, bu xoyda olur. Həmən müəllim işdən çıxarılır və əmr verilir. Bundan sonra, bu müəllim deyir, buna başa düşmür axı, nan sözünü başa düşmür, mən neyinim? Deyir, orada çörəyə gətir. Su deyəndə suyu göstər, bu ab, budur. Bax, belə-belə
bu millətə yəni bir neçə dənə məfaqlı çəkdi. Bu millətə belə milli zülm olduğuna görə bilirsiniz, zülmün də müəyyən həddi var. O həddi keçəndən sonra istərsən bu patlayır. Daha sonra şərait yox idi bu patlamağına. Bu patlamağı 41-46-cı ildə, 45-ci illərdə Sovet qoşunları ki, ona daxil oldu, o tərəfdən İngilislər gəldi. Rıza Şah ölkədən qaçdı və zindanların qapısı açıldı. Azərbaycan ziyalıları, demokrat istəyən, azadlıq istəyən, bilən adamlar zindanlardan çıxdı. Onlardan biri də Seyid Cəfər Pirşəvəri idi. Seyid Cəfər Pirşəvəri. İndi bəyək müəllim dedi, onu mən ortada bir haşiyə kimi çəkim. Bizi dövlət universitetinə 89-88 çağırdılar. Cavanların iclası idi. Özüm milli ruhlu cavanlar idi. Burada da Şahin Pişəvəri ilə zindanda yatan adam idi. Çeşmazər Pişəvəri yaxın silahdaşları idi. Kəmçin burada oturmuş da hücudumda. Bir növə cavan oğlan belə çıxdı, dedi ki, o hükümət hamısı cansız olub, o hamısı belə olub, belə olub. Yəni, bu yazıqlar hücudumda durub etdilər, təhdir olundular da. Yəni, demək istəyirəm ki, bir gündə belə fikir olubdur. İndi, məsələni çox uzatmaq üçün, mən demək istəyirəm ki, bu kitabda iki dənə şey var. Biri var Sovet arxivləri əsasında kitab yazılır. Biri də var birinci. Bu kişi nə deyil? Onun ağzından çıxan sözü deyəsən sən. Bu da qəzetlərdə var, jurnallarda o deyil. Bu, həmən birinci mənbələrə əsaslanan kitabdır ki, bu nə arxiv sənədlərinə, mən arxiv sənədlərinə hörmətim var, ha? Demək istəmirəm, ancaq məsələ bu ki, nəzərə alın ki, arxiv sənədləri Sovet çinovniklərinin oradan verdikləri raport əsasında yazılır. Məlumatlar əsas, eləsi var, zvaniyasını böyütmək üçün, yüksək fəzilə keçmək üçün, ya otaqlıq eləmək üçün, mən getdim, filan şeyi belə elədim, yenə kiçik bir dənə misal çəkim. Məsələn, Urmiyanın alınması, Urmiya Təbrizdən bir həftə sonra alınır. Ora üzük qaşı kimi alındı, Urmiya, bütün hər yerdən gəldi. İçəridə olan general dedi ki, yox, mən vuruşacaq. Buna başa saldı ki, vuruşdan burada qan tökülür. Axıda sən təslim olacaq. Çünki Azərbaycanın bütün nöqtələri azad olub, Urmiyadan. Burada Sovet nümayəndəsi gəlir, içəri deyir ki, gəsən verir bir şeylərə. Bir, onda sən üzərimə götürür, bizi sağ-salamat buradan yola salırsın. 7 nəfər adamı oradan sağ-salamat yola salırlar. İndi bunun bir dənə bizim bir adını çəkmirəm, o rəhmətə gedir, hörmətli partiya işçisi xatirələrində yazır ki, biz 7 Urmiyanı azad elədik, bunlara veririk. Amma belə şeylər var. İndi biraz mətləbdən mən uzaqlaşdım. Konkret 21 Azərə gələk. 21 Azərə gətirən yol nə idi? Bak, birinci o milli zülm idi. İkinci, iqtisadi cəhətdən Azərbaycanın ucqar bir əyalət kimi geridə qalması. Həmən dövrdə Azərbaycanda işsizlik məsələsi o dərəcədə ki, demək ki, Azərbaycan boşalırdı. Tehran, İsmail, Şiraz, abad olmaq Azərbaycandan ucuz işçi qüvvələri ona girdi. Əgər siz Tehran o tərəfə girdiniz, tunellər altına keçəndə, bilin ki, orada nə qədər Azərbaycanın qanı batırdı. Yəni, yatıb onu aldı. Bak, belə bir şəraitdə Azərbaycan, deməli, 41-ci ildə hərəkat yüksəldi. 21 Azərə qədər, yəni Azərbaycan demokrat firqəsinə qədər müəyyən təşkilatlar olub. Bu kitabda verilib olub. Onların da böyük xidmətləri olub, Azərbaycandan danışılır. Onun da biri İran Xalq Partiyası olub, Azərbaycan şöbəsi. Ancaq İran Xalq Partiyası ilə bu birisilərin fərqi var. Fərq nədən ibarət? İran Xalq Partiyası komünist partiya idi. O qəzetin başladığı bütün ölkələrin kuruletarları birləşir. O milli qüvvə deyəndə fəhlə kəndləri nəzərdə alırdı. Fəhlə kəndləri nəzərdə alırdı. Ona görə də demokrat firqəsi yaranan zaman, bax bu məsələlərə xüsusi fikir verirdi. Deməli, 1945-ci sentyabr ayı üçündə Azərbaycan demokrat firqəsinin yaradılması haqqında bəyaniyyə çap olurdu. Burada 77 nəfər, görkəmli ziyalı, Azərbaycanlı ziyalı, bunların içində jurnalist də var, siyasi xadim də var, tacir də var, modla da var hətta. Bunlar bunu imzaladılar ki, belə bir firqə yaranacaq, bunun məqsədi budur. 12 dənə ona şuar deyilir onlar. 12 dənə məsələni ortalığa atır. Onların birincisi gəlir Azərbaycanın muxtariyyatı, ikincisi gəlir Azərbaycanın dili və s. və s. Bax, belə gedir bu məsələ. Burada verilib onlar. Firqə yaranandan sonra həmən firqə dekabr ayının 12-sinə qədər, bax, bugünkü günə qədər
deməli, noyabr ayının 26-sına başlamış, artıq xalq hərəkatı başlayır. Xalq hərəkatının əlində silah var, vuruşur. İndi bir, yenə bir haşə burada çıxır. Mən demirəm, sovetlər kömək eləmir. Mən demirəm, onu, o iddiada deyiləm ki, deyəm ki, yox, bey hərəkat elə özü. Sovetlər maddi kömək eləyiblər, mənəvi kömək eləyiblər. Bu mənəvi köməyə kim eləyib? Bizim elə qan qardaşlarımız eləyibdir, buradan gələnlər eləyibdir. Mirzə İbrahimov eləyibdir, Cəfər Xandar eləyibdir, Süleyman Rüsul və s. və s. Bunlar böyük bir siyahədir. Bunların əli ilə oldu bu. Demək, mənəvi köməkdir, hətta hərbi köməkdir. Ancaq burada bir şey mən soruşuram orada ki, hansı ictimai hərəkatı biz göstərə bilərik ki, o xaricdən ona kömək təklif olunur, onu rədd eləsin. Belə bir həmməşə xarici hərəkata, ictimai hərəkata, siyasi hərəkata kimsə əl uzadır. Əgər o əl səmimidirsə, o onu götürür. O zaman da sovetlərdən başqa əl uzadan olmadı. Nə Amerika əl uzatdı, nə İngiltərə, nə də qardaşımız Türkiyə. Türkiyə ilə də münasibətlər məsələsi bu tamam ayrı bir mövzudur. Bəlkə də bunu işləmək lazım olacaq. Və beləliklə də Azərbaycan bu yardımdan səmərəli istifadə elədi. Bir də bir misal demək istəyirəm ki, axı silahı mən verdim sənə. Bu silahı əgər bir əl tutmursa da, silahı verməni iş qutarmısa? Əgər silahı verməni iş qutarsa, niyə Əfqanistanda biz məqlub olduq? Ondan qabaq nə üçün İspaniyada, Yunanistanda, nə üçün onlarda məqlub olduq? Çünki silahı tutan adam və onun arxasında gedən adam, bax bu məsələ buradaydı. Buna görə 21 Azər hərəkatı qalib gəldi. Bu hərəkət nəsildi? Azərbaycan Milli Hükuməti, hakimiyyətdə gəldi. Bu hükumət bir il ərzində Seyid Cəfər Pişəvərinin başlığı altında 10 naziri var idi. Ancaq bu İran nə istəyirdi? Bu İran çərçivəsi daxilində əvvəl muxtariyyət istəyirdi. Əvvəl muxtariyyət istəyirdi. Deyil, əgər bu, biz bundan artıq bir şey istəmirik. Əyalət, vilayət, əncümənləri simal. Əgər siz bunu verməsəniz, muxtariyyətimizi verməsəniz, onda biz öz dövlətimizi yaradarsınız. Əgər bunu da verməsəniz, biz başqa cür fikirləşək. İndi burada çox adam deyir ki, Pişəvəri oranı bura birləşdirmək istəyirdi. Hətta İran səfirinin nümayəndələrində bir məhəllədir ki, Pişəvəri görüşəcəkdir. Amma o təcziyyə tələb olub, yəni oranı bura birləşdirmək haqqında. Mən ona cavabında dedim ki, ki Pişəvəri nə qədər axıra qədər qoxuya, bir yerdə yarım cümlə tap ki, Pişəvəri deyir ki, mən oranı bura birləşdirmək istəyirdim. Heç vaxt ilə söhbət olmur. O deyir ki, biz İran daxilində muxtariyyət istəyirik. Verirsən, mən bundan qəbul edirəm. Vermirsən, onda mən ayrı cür fikirləşəcəm. Söhbət Pişəvərinin başçılıq altında yaranmış hükumət 365 gün. Hükumət o az müddətdə böyük işlər görmüş. O böyük işlər elə bilcək, andilə sayınmə. 11 onlar ibarət olmuşdur. O zaman Azərbaycan ağrar ölkə idi. Əhalinin 85% kəndlərdə yaşayırdı. Bəli, məlum deyil 89. Ola bilsin rəqəm elədi. Birinci ağrar məsələni həll elədi. O vaxta qədər mülkədarlar, indi torpaq sahibləri torpağı 5 prinsip əsasında toxumdur, sudur, texnikadır filan 1% 5-dən biri o kəndliyə çatırdı. Yəni o kəndlidən də əlavə jandarmaların, dövlətin bilgisi vardı. Yəni, avrar məsələ çox mühümdür. Azərbaycan Milli Hükuməti avrar məsələni çox ədalətlə həll elədi. Birinci, Rıza Şahın, Şaha məxsus olan bütün kətlər alındı, torpaqlar alındı. Pulsuz torpaqsızlara, az torpaqlara verildi. İkinci, Azərbaycan qaçmış mülkədarlar, qaçmış mülkədarlar müraciət elədi. 15 günə qədər qayıtsa, heç qayıtmasa sizin mülkləriniz müsadirə olundu. Elə də olundu. Üçüncü islahatda belə bir şey vardır. Məsələn, sənin 100 hektar torpağın var. Mənim də heç yoxdur. Deyil, o 100 hektar torpaqdan 3 bərabər ki, sənin ailən olur, onu verirsən, qalanı onlara paylayır. Ağrar islahatı olur. Sonra keçdi sənayiyə. Sənayidə o vaxt 5 dənə bizdə toxuculuq sənayisi vardır. Fabrik var təhsil. Bunların 5-i də yarımçıq işləyir. Çünki imkan yox idi, xam var və misal. Milli hükumət qurumlarının işləməyinə imkan yaratdı və əlavə dövlət bir zəfər adlı toxuculuq müəssisəsi yaratdı. Azərbaycan dilinin ən mühüm islahatlarından Azərbaycan dili dövlət dili elan edir. Məktəblərdə Azərbaycan dili tədris olunur. Sonra gəldik
Azərbaycanda dövlət darülfununu təşkil olunur. Azərbaycan yazıçılar ittifaqı təşkil olunur. Rəssamlar ittifaqı təşkil olunur. Yəni bunları saymaqla, bu islahatları saymaqla qurtarmaq mümkün deyil. Bunlar da özü həqiqətdir. Olan şeylərdir. Məsələn, Amerikalı bir müəllif yaxşı yazır. Düzdür, o kitabında müəyyən məsələləri bizim əleyhimizə yazır. Ancaq bir yerdə yaxşı etmək deyir ki, Azərbaycan Milli Hükuməti bir ildə etdiyi bu şeyləri Rıza Şah 20 ildə eləyə bilməzdir. Küçələrin abadlaşdırılması, su çəkilməsi və s. Vaxtınızı almaq istəmirəm belə. Yox, dili dedim də. Dil birinci bunların... Dekabrın 21-də, 12 dekabrda da, 12 dekabrda hükumət deyil. Yanvarın 3-də hükumətin qərarı çıxdı bütün məktəblərdə, idarələrdə, hər yerdə ancaq bir dil, Azərbaycan dil. Əgər bu dili bilməyən adam varsa, məhkəmədə filan da çıxır, ona azadlıq vermək olar. Sonra Azərbaycanda yaşayan millətlər haqqında onlara da muxtariyyət verilir ki, öz dil, ancaq bir dənə şəhər, milli hükuməti əleyhinə çıxırlar. Bax, belə məsələlər qoyuluşu belə. Amma çox təəssüf olsun ki, bu hükumət axıra qədər yaşaya bilmədi. Bunun da səbəbi. Məsələn, buna müxtəlif səbəblər gəlir. Biri deyə atom bombası. Atom bombası məsələsi suqut olunmuyor. Turunmeyin məsələ desin ki, siz oradan çıxmasanız, biz atom bombanı satırız. Çünki Amerikalı müəllifin arxivdə işləri deyil, mənə o sənəd rast gəlmir ki, turunmeyin bu sözü desin. Burada məsələ nədir? Azərbaycan Milli Hükuməti qurban oldu birinci arxalandığı sovetlərin sovetlərə. Sovetlər açıq, aydın xəyanət edənlər. Bu xəyanətin arxasında iki şey dururdu. Bu birinci bundan ibarətdir ki, qavam sərtənə gəlmişdi Moskvaya. Oradan razılıq aldı ki, İranın şimalında olan nefti və təbii qazıntıları, sovet mütəxəssisləri aparmalıdır. Qabam da dedi, yaxşı, verərəm. Dedi, transport, hava nəqliyyatı, həm də yük daşıma, dedi, onu da verərəm. Dedi, və siz nə istəyirsiniz? Dedi, mən də bir şey istəyirəm, Azərbaycandan qoşunlar çıxsın, bir. Bir də Azərbaycan məsələsi beynəlxalq yox, İran daxili iş olsun. Dedi, get fikirləşər ediniz. 3-4 gündən sonra səfirliyə orada məktubla müraciət olunur ki, bəs razılıq var. Yəni, satdılar pişəvərini, hərəkatı ortada, meydanda qoydular. Amma burada ikinci bir cəhətdə var. Bu mənim şəxsi fikrimdir. Burada əgər Azərbaycan Milli Hükuməti yaşasaydı, son nəticə bir olacaq Azərbaycanın birliyi məsələsi gələcək ortaya. Və beləliklə, Cənubi Qafqazda ikinci bir qüdrətli Türk dövləti yaranacaqdır. İndi sual edirəm ki, Mikoyan, Stalin, Beria orada oturub buna razı olanlar ki, Gürcünün, Ermənin qabağında, qarşısında belə qüdrətli dövlət yararsın, qətliyyə yox. Və neynəmə? Qaçmaq arasında. Və belə də qoşunlar da çıxdı, silahları da aldı, hətta sınmış tank ki, onun üstündə təlim keçirdi, ona qədər bula gətiriblər. Sonra axırıncı kitabda da verilir, deməli, dekabr ayının 3-də ya 4-də. Bunlar axırıncı məktubla müraciət edir. Azərbaycan fikirləri başda olmaqla Milli Hükumət rəhbərliyinə müraciət edirlər ki, biz səndən heç nə xahiş edəmirik. Burada var o. Ama fikir verirsən, biz heç nə xahiş edəmirik. Fəqət silah verir. Çünki 10 min adam yazılıb. Babək Azadlıq Hərəkatı adlı bir təşkilatı. Silah yoxdur. Yolluyurlar Sovet konsul vasitəsilə, Mircəfər Bağurov və Mircəfər Bağurov da çatdırır Stalinə. Ki, burada quru silah istəyir bizdən, ayrı şey istəmir. Deyir, hətta onu gizli şəkildə də verə biləsin, açıq şəkildə də verə biləsin. Stalin cavabında deyir, yox, mümkün deyil. O silahı da vermədilər. Yəni, quru silahla, tankla, topla, güclü təyyarələrlə, Amerika, İngiltərənin köməklə gələn qoşun Azərbaycan Milli Hükumətini Amma güclü müqavimət göstərdilər, o vaxt rəhmətlə danışır. O şəhidlər 25 min adam rəsmi sənədlər. Girə bilmirdi. 25 min adam şəhid olub, gelibdir. Söhbət onda deyil. Yəni elə belə boş-boşuna gəlmədi. Ancaq eləyə bilərdi o qoşunun qabağını saxlasa, silahları olsaydı. Bütün qırılsaydı, bütün dünya sübut edəcəkdir ki, biz vuruşuruq. Bax, məsələnin məğzi bundan ibarətdir. İndi mən çox təşəkkür edirəm ki, bu günlə bu yığıncağı təşkil ediblər. Burada ziyalılarımız iştirak edir və
Və çox təəssüf ki, mən bu məsələni geniş danışıb vaxtınızı almaq istəmirəm. Çünki başqa yerdə də çatacaq. Suallara keçməzdən əvvəl bu işlərdə çox çalışılır, səfirlikdə işləmir. Böyük təcrübəsi olan istəyərdim Səməd müəllimə cənab eləsin. Və niyə görə görəm, maraqlıdır. Rahim müəllim də oturur burada. Mən bu şöbəyə çox yaxınam. Doğrudan da bu şöbə bu milli hərəkatın, Cənubi Azərbaycanın həqiqətini çatdırmada çox böyük görür. Bəzən mən dostlara deyirəm ki, biz bəzən akademiyada elə insanlar var ki, onların fəaliyyətindən xəbərsizik. Deyirik ki, tariximiz yazılmır. Bunlar Urmiya qırğınların, Təbriz qırğınların, hər birinin erməni, onların törətdiyi vəkilləri dönə-dönə çap edib yayıblar. Bəyim də gözəl dedi Səməd müəllim, buradan o vilayətin kitabını da mən çeşitdim, tərcümə edilə, mənim üçün də maraqlı tədqiqat işimdir. Buna görə Səməd müəllim, Rami müəllim istəyirdim ki, sonra suallara keçib çıxışlara başlayalım. Mən istəyirdim ki, mən o tərcümə yaxınlarım. Mən yanında otura bilərim gərək, ayağımızda dayanım. Mən ilk öncə bu toplantını, bu konferansı belə bir təşkil edən hər bir kəsə öz minnətdarlığımı bildirirəm. Dəvətə görə də ki, bizi çağırmış, təşəkkür edirəm. Bu doğrudan da gözəl bir gündür. Hamızı təbrik edirəm. Bu bayramdır. Bu hərəkat 21 Azər dediyiniz. Yəni 21 Azər bu şagirdlər o bilsin ki, bu şəmsi tarixinə ki, bu gün İranda işləyən bir təqvimdir. 21 Azər 12 dekabra gününə uyğundur, yəni eyni gündə. 12 dekabr ya 21 Azər, İranda tarix 21 Azər. O gün olduğu üçün 21 Azər hərəkatı adlanır. 21 Azər hərəkatı da olur ki, bu hərəkat milli azadlıq, milli demokratik hərəkat həmin günü qələbə çalırdı. Və milli hökumət, parlament və 1324-cü 21 Azər. Bu da uyğundur 12 dekabr 1945-ci ilə qədər ilə. Və biz burada hər hansı bir gündən danışmırıq. Hər hansı bir şəxsiyyəti bugün təbliğ eləmirik. Biz təşkilatlanmış bir hərəkatdan danışırıq. Və niyə danışırıq? Xatirə üçün yox. O hərəkat qarşısına qoyduğu məram və məqsədlər ki, bir ildən sonra məğlub oldu, amma bugünə qədər də yaşayır. O məram və məqsədlər həll edilməyib. Ona görə biz bugün onu qeyd edirik, təbliğ edirik, yayırıq və o hərəkatın tarixinə aid baxın kitablar. Əkrəm müəllim Rəhimlinin 21 Azərə gedən yol kitabı bir ensiklopediyadır həmin hərəkat haqqında. O hərəkatdakı şəxsiyyətlər haqqında. Ona görə mən burada bu hərəkatın tarixindən, ona gətirib çıxardan sosial-iqtisadi zəmindən, siyasi şəraitdən, beynəlxalq vəziyyətdən danışmaq istəmirəm. Əkrəm müəllim olan hamısına ayrı-ayrılıqda toxundu. Mən bəzi məqamlara toxunmaq istəyirəm. Burada Əkrəm məni bir söz işlətdi, mən yenə deyirəm. Burada oturan bu masa arxasında çox insanlar bu hərəkatın tarixini bilirlər. Bunun haqqında yəqin arxiv materiallarından, sənədlərindən də tanışdılar. Amma burada gənclərimiz də var ki, sözsüz ki, bu sahəni xüsusi tədqiq eləməyiblər, amma onlar bizdən sonra estafeti, yəni bizim milli kimliyimizi, milli varlığımızı qorumaq, inkişaf elətdirmək və bu milli dövləti müdafiə eləmək, vətən tarixini, millət tarixini, bunlar da deyəcəm ki, bunlar ayrı-ayrı bir şeylərdir. Millət bugün təkcə Cənubi Azərbaycanda millətimiz yaşamır. Şimalda, Cənubi Azərbaycan və İranın bütün ərazisində və hətta İranın bütün ərazisində sahib olmaq gücünə də malikdir. Ona görə bilsinlər ki, niyə biz bu hərəkatın tarixini öyrənirik? Niyə milliliyimizi təsdiq eləmək istəyirik? 21 Azər hərəkatı milliliyimizi, milli kimliyimizi İran daxilində deyil, bütün dünyada təsdiq elədi. Və yanvar ayında 1946-cı ildə bu hərəkata başçılıq edən Azərbaycan Demokrat Firqəsi, yəni partiyasının sədri Seyid Cəfər Pişəvəli Birləşmiş Millətlər Təşkilatına məktub göndərib bu milli muxtar hökuməti tanımağı tələb etdi. Və çünki bu İran miqyasına deyil, yaxın və orta şərqdə ilk müstəqil dövlət qurumunun nümunəsidir. Bunu göstərir. Düzdür. Siz deyərsiniz, mən mədəmin, amma deyirəm ki, yəni o nahiyyədə. Çünki belə bir şey bir monarx sistemində mümkünlüyü heç cür təsəvvür olunmur. Bu belə. Bir də bizim, deməli, çox millətli bir dövlətin tərkibində muxtar sistemin mümkünlüyünü də. Çünki onların Kürdistanla bir müqaviləsi də oldu. Və başqa artıq o xalqların, millətlərin, milli demokratik hərəkatları da ortaya qoyulmuşdu, müdafiə olunurdu.
Və yenə deyirəm, çox uzatmadım, əkinin mənim burada bizdir, sovetlər satdı. İndi bu cavanlarda bir dənə təsəvvür yaradı, sual da yarana bilər ki, satdı deyəndə bunlar əvvəldən müqavilə bağlamışdılar ki, bu hərəkatı satdılar. Bu hərəkatın sovetlərə dəxli var idi, deməli, satdılar. Baxın, böyük bir müharibə gedirdi, ikinci dövr müharibəsi. 20 milyon insan bu müharibədə canını qoydu. Alman faşizminin üzərində qələbə. Amma bu qələbəni qazanan lider dövlət SSRİ idi. SSRİ, deməli, bu məqamda dünyada belə bir artıq tarixi hadisə baş vermişdi ki, Alman faşizminin üzərində qələbəsi, biliriz ki, Böyük Britaniyanın müstəmləkələri azad olmağa başlamışdı, yəni milli azadlıq hərəkətləri və s. Və SSRİ də və onların başında duran Komünist Partiyası da bu hərəkatların ilham vericisinə çevrilmişdi. Yəni belə bir situasiyada başqa alternativ yox idi. Ya Amerikanı, ya İngiltərəni ki, dünyanın müstəmləkə vəziyyətində salmaq, saxlamaq, çabuk talamaq. Yəni millətlər bunu təbii olaraq belə qəbul etmişlər. Başqa alternativ yox idi. Amma bu hərəkat təbii bir hərəkat idi, milli bir hərəkat idi. Azərbaycana Əkrəm müəllim qeyd edir ki, iki qat zülm siyasət gedirdi. Həm milli, həm iqtisadi. Və belə bir şəraitdə də xalq Azərbaycanda zəhmətkeşlər və fəhlələr ittifaqı dəvət elədi Pişəvərini Azərbaycana, Təbrizə. Və Pişəvəri də bura gələndə təcrübəsiz adam deyildi. Onun zindanda yatmışdır. Hətta zindandan çıxan Əkrəm müəllim Pişəvəri kitabında da var. Sual belə əqidən deyil, komünistliyi deyil, yox. Mən artıq bu əqidədən daşındım. Baxın, hər bir hərəkatın, yenə gətirəm hərəkata, qələbə çalmaq üçün əsas şüarı olmalıdır. O şüar düzgün seçilməsə, onun dalı ilə heç kim getirməz. Əkinə mənim bayaq dedi, sovetlər silah verə bilərdi, amma o silahı götürən o əqidə məfkürə adam olmalıdır ki, onun dalı ilə şüarın dalına geçsin. Şüar nə idi? Deyək, Oktyabr İnqilabını deyir, Sosialist İnqilabının şüarı verildi ki, fabrik zavod, fəhlələrə, torpaq kəndlərə, o dəqiqə hamı qoşuldu və bir gün içində də çevriliş oldu, getdi. Niyə? Çünki sosial sinifin strukturda hesabladılar ki, Rusiya cəmiyyətində, xüsusən də Petroqrad və Moskva kimi yerdə 27-29% arasında fəhlələr idi. Bütün Rusiya miqyasında deyək 20% idi bu. Amma gəlin baxaq görək o dövr üçün Azərbaycanda fəhlə sinifinin tərkibi necə? Cəmiyyətin 8% sənətkarlar və fəhlələr idi. Həmin fəhlələr bu sənətkarlara xidmət edən əsasən insanlar idi, fəhlə adını daşıyırdı. Amma kəndlilər nə qədərdir? 69,5%. Cəmiyyətin böyük bir hissəsi kəndli idi. Yəni, aqrar məsələ Əkrəm müəllim dedi, onun marağında o idi. Ziyalılar nə qədər idi? Yəni, bunların başında gedə biləcək bilik, elm. Bilirsiniz ki, bütün hərəkətləri bunlar idi. 4,5%. Yəni, mən partiyanın tərkibini deyirəm. Və bunun mülkədarlar da bir 6%-ni təşkil edir. Yəni, bu hərəkət üçün mülkədarlar da var idi. Və qalan hissəsində 12% digər təbəqələr və s. Pişəvəri ona görə də dedi ki, bu partiya, yəni bu hərəkətə rəhbərlik edən partiyanın ki, platformasını müəyyənləşdirirdi, statusunu müəyyənləşdirirdi. Bu partiya, yəni nə marksist, nə komünist partiyası deyil, heç bir sinfi, təbəqati partiya deyil, bu demokrat partiyasıdır. Bu Pişəvərinin bax, seçdiyi şüar idi. Çünki cəmiyyətin sosial sinfi strukturunu artıq gözəl bildi. Və təbii olaraq ki, bu şüarın dalı ilə də Azərbaycanda əzilən, milli zülmə məruz qalan öz xalqı qoşuldu. Yəni, Sovet İttifaqının burada heç bir rolu yoxdur. Amma hərəkat başlayandan sonra istər-istəməz Sovetlər bu hərəkatı, bu demokratik bir hərəkat olduğunu, mütləqiyyətə qarşı olduğuna görə müdafiə elədi. Və məğlubiyyət səbəbi də Əkrəm müəllim dedi, satdı. Ona görə ki, bunlar artıq, yenə deyirəm, belə bir hərəkat başlayandan sonra sözsüz ki, sovetlərə güvəndilər. Və sovetlərə güvəndilər, ona görə də bütün o bir balaca da belə deyək də, o islahatlar ki, bir ildə keçirdilər, elə o bir güvənc idi ki, istər-istəməz bir hərbi müdafiə, bir deyək, hasar kimi, bir arxayınçılıq da var idi ki, bütün deyək, orduya yox, daha çox quruculuq işlərində fikir verir. Daha çox o millətin arzuladığı təhsil məsələsi, iqtisadi, torpaq və s. və s. Və indi bir məsələdə işləyirik edən, deyirlər, Pişəvəli sovet agenti idi, filan sözsüz burada yaşamışdır, bu əlaqələr güclü idi və yadınızda saxlayın, biz bölünmüş millətik, bölünmüş vətənik və istər-istəməz həmişə şimalla canımın arasında əlaqə olubdur. İstəyir təhsil sahəsində, istəyir mədəniyyət sahəsində, istəyir iqtisadi sahədə, ticarət sahəsində, bütün sahələrdə
Siz bunu yadda saxlayın. Bura Sovet rejimi olsaydı da biz buranı başqa cür təsəvvür edə bilmərik. Bunu ayrı, bu bir vahiddir. Hətta bir şeydə, yəqin məktəblərdə oxuyursunuz ki, 1905-ci ildə Rusiyada baş vermiş inqilab bütün şərqə təsir. Amma yox, siz baxın, 1904-cü dekabrda mazut konstitusiyası deyilən bir müqavidəyə. Neft sahəsində fəhlələrin qələbəsi bu Azərbaycan fəhləsidir. Bu Azərbaycan xalqı istəyidir. Özdə bir 30-a yaxın maddədə demokratik bir müqavidəyidir. Bunun özü həm İrana təsir göstərdi, həm Rusiyaya təsir göstərdi. Siz bunu həmişə öz Azərbaycan xalqı deyilir, qürurludur, mərddir, vuruşqandır, filandır, elə Təbrizdə inqilabın beşiyi ona görə oldu. Bu əlaqələr həmişə istəyir Səttarxan hərəkatında, istəyir Xiyabani hərəkatında və istəyir 1945-46-cılar hərəkatında siz Azərbaycanı həmişə vahid görün. Çünki buradan ora ilk olaraq bir 3000-dən yuxarıdan getmişdi təbliğat aparmağa, bu xalqı oyatmağa, xalqı başa salmağa bir şərait var. Çünki qoşun oradaydı. Sovet qoşununda tərkib hissəsi o zaman orada olan hamısı Azərbaycanlılar, belə hesab edin. Və bunun başında da Mircəfər Bağlov dururdu. Bütün hərbi dairənin komandanı idi. Və onun da istəyi Azərbaycanı birləşdirmək idi, gizlətmirdi. Niyə? Çünki hamı bilirdi ki, biz etnik cəhətdən, milli cəhətdən, eyni soy kökdənik bilik, bir millət, xalqı xəttə olar bundan istifadə edirlər, deyik Stalinçilər. Və partiyanın içində də 41-dən gələn insanlar bu partiya yarananda da ora həm Stalinçilər daxil oldu, həm Bağırovçılar daxil oldu. Yəni Stalin əkilə vəb qeyd edir, neft məsələsi idi, iqtisadi qüdrət idi və s. Bağırovçular da vardı və eyni zamanda da bayaq dediyim, mülkədarlar da vardı, başqa ölçülər də və bir də milli qüvvələr. Və lazım olan həssas anlarda da müəyyən qərarları qəbul edəndə bir qarşıdurmalar, çətinliklər qaranırdı, bu da bir səbəb idi məğlubiyyət üçün. Amma bu milli hərəkat, təbii bir hərəkat, Azərbaycanın hərəkatı, Azərbaycan tələbləri üçün qurulmuşdu və milli mənafələri təmsil eləmək üçün qurulmuşdu. Və o deyirlər ki, Azərbaycan Demokrat Fədrəsi rəhbərliyi və Sovet hökumətinin təkidi olaraq sənəd imzaladı ki, Beynəlxalq avanturaya, qardaş qırığında yol verməmək üçün silahı yerə qoydu. Əkrəm əmrlə biz bütün, bax bu gördüyünüz sənədlər hamısı son, ilk dəfə olaraq rəsmi dövlət səviyyəsində elmi araşdırmalara söykənən bir konferans keçirildi. Və burada məqalələr toplusunda var, təəssüf ki, kitablarda yoxdur. Bütün məsələlərin hər tərəfində toxunluqdur. Və orada Əkrəm müəllim də bilir. Bayaq qeyd elədi ki, biz ilk mənbəyə söykəndik. İlk mənbədə Azərbaycan Demokrat Firqəsinin mərkəzi orqanı, Azərbaycan qəzetinin 11 dekabr 46-cı nömrəsində xalqa müraciət var. Bütün oğlan və qızlara, arvad və qadın, kişi və qadınlara, bütün ziyalılara, hətta tələbələrə müraciət olunur ki, silaha sarılın. Onu imzalayan Pişəvəri, biris Ali Başkomandan idi Pişəvəri. Eyni zamanda Birya, Məhəmməd Birya imzalayıbdır ki, belə çıxır ki, 12 dekabrda qərar çıxır Milli Məclisin ki, Milli Məclis harada yığılmışdır. Milli Məclis harada qərar çıxarda bilər bu basa-basına. Bunlar partiyanın sədri və Ali Başkomandan və Birya bilirsiniz, yəni bütün mədəniyyət işləri, maarif naziri idi, imzalayır ki, silaha sarılın. Yəni təslim olmaq məsələsi yox idi. Ona görə bir şey verdi, öldü var, döndü yoxdur. Amma Sovetlərin həmin satmağı oydu ki, müəyyən işləri gördülər və hərəkatın o məğlubiyyət məsələsində bunları... Onları düzdür. Bura gətirdilər, sonra da geriyə aparmadılar. Aparmadılar, ay sağ ol. Yəni bu idi onların satmağı. Aparmadılar, öyle bırakmadılar. Amma mən üzr istəyirəm, son sözüm budur. Zor. Bundan da fikirəm. Deməli, bu hərəkat, təşkilatlanmış hərəkat idi. Su məğlubiyyətindən sonra da bu hərəkatın başında duran Azərbaycan Demokrat Firqəsi var idi, mühacirətə getsə də. Və bugün müxtəlif dərnəklər, qurumlar, təşkilatlar tərəfindən bu hərəkat deyək həm qeyd edilir, həm buna yanaşmalar ortaya qoyulur, hələ öz fikrini bildirir. Amma yenə deyirəm, bu hərəkat elə bir hərəkatdır ki, buna konstruktiv yanaşmaq lazımdır. Hər kəs öz, deyək, şəxsi demirəm, müəyyən qurum mənafeyi, müəyyən hər bir qurumun da partiyanın öz platforması var. Bugün biz yalnız bir nöqtədən yanaşmalıyıq. Mən istəyirəm, deyək, bir diviziyanın bayrağını əgər ala bilirlərsə döyüşdə, məhv olursa bayraq, o diviziya tam tərkibdə qalırsa da ləğv olur. Amma diviziyanın bayrağını bir nəfər də sağ qalıb yaşadırsa, diviziya yenidən təşkil olur. Azərbaycan Demokrat Firqəsi bugün Mərkəzi Komitəsinə adı ilə, möhürü ilə 1324-cü il 1945-ci yarılmış qalır.
yalnız bunun statusuna yenidən baxılmalıdır, yenidən qiymət verilməlidir və yaxud da bir koordinasiya şurası yaradılmalıdır. Onun timsalında bütün bu bizim milli hərəkətdə olan bütün qüvvələr ona söhkəməlidir. Bir məram, nizamnamə olmalıdır bu 21 Azər əgər istəyirsə cəmiyyət məsələsində danışırıqsa, o platformadan kənara heç kim o tərəf sağa-sola çəkməməlidir. Bu belədir, bu təşkilatdır. Bu hərəkat təşkilatlanmış bir hərəkatdır. Mən bunu istəyirəm deyəm və təşəkkür edirəm. Sağ olun. Rəhmi müəllim, yox, yaxşı. Demək, mən bir şey əlavə edeyim ki, bayaq Əkrəm müəllim dedi, doğrudan da bu kitabın möhtəşəmliyi ondadır ki, həmişə bir elmi işçilər öyrəşib ədəbiyyata baxır, axşam diqqətimi cəlb elədi, birbaşa həmin dövrün qəzetləridir. Azərbaycandır, Azad Millətdir, Qələbədir, Keyhandır, İttiladdır, yəni əlihinə, lehinə, dövrün yazan bütün qəzetləri burada əhatə olunub. Və bu əhatə olunmaqla da obyektiv nəticələr ortalığa qoyulub. Doğrudan da... Özürüzdən bu diqqətə məlumat üçün, biz Azərbaycan qəzetinin 370 sayı, 8 sayı çatmıq, hamısını homoloq zədinizə ki, yığa bunlar nəşir və o şəkildə hazırlamışıq. 1401 səhifədir. 4 cilddə inşallah artıq nəşriyyatdan çap hazırlanır. İlk mənbə kimi. Səməd müəllimin dediyinə burada qüvvət olaraq burada şəkillər var ki, Təbrizdə, Ərdəbildə insanların sevinc dolu mitingləri, yürüşləri, onları necə alqışlayırlar, necə qarşılayırlar və indi dostlar, qardaşlar, bəylər, hanımlar, İstəyərdim suallara keçək, sonra Arif bəy müəllimə. Bəlkə sualı olan var Əkrəm müəllimə. Məsələn, Əkrəm müəllim... Mən də getməliyəm. Arif bəy üzr istəyirəm, ona görə. Siz elə bildim oturacaqsınız. Başqada bir tədbir olur. Hə, yox, elə bildim oturacaqsınız, bağışlayın. Oturacam bir müddət, amma... O da Arif bəy danışsın. Sonra sonra... Tüm Azərbaycan Ocaqları Təşkilatında bu tədbir təşkil edəmək üçün təşəkkür edəmək üçün Çünki bu tarix, yəni 21 Azər tarixi Azərbaycan üçün, bütöv Azərbaycan xalqı üçün, 50 milyonluq Azərbaycan xalqı üçün müqəddəs bayramlardan biridir, vacib əhəmiyyətli günlərdən biridir. Burada məsələnin tarixi və elmi tərəfləri haqqında geniş danışıldı. Bu sahənin ciddi mütəxəssisləri, bu prosesin canlı iştirakçıları burada iştirak edirik. Ona görə də mənim məsələlərim, birbaşa tarixi aspektlərini toxunmaq istəyirəm. Məsələlərə siyasi məzmunu haqqında fikirlərini bilmək istəyirəm. Rusiya Partiyası 100 il müddətində antikommunist mövqeyində dayanan və kommunistlərin əsas hədəfi olan siyasi partiyadır. Mən o partiyanın başqanıyam. Və mən hesab etmirəm ki, Seyid Cəfər Pişəvərinin rəhbərlik etdiyi siyasi proses bir kommunist hərəkətdir. Çünki bu hərəkət nəticə etibarilə, mahiyyət etibarilə milli hərəkət idi. Bu bir milli proses idi. Səfər xanın, Bağır xanın, Şeyh Məhəmməd Xiyabaninin başlatdığı Azərbaycanın ya İran ərazisində siyasi muxtariyyəti və ya Güney Azərbaycanda müstəqil bir dövlətin Güney Azərbaycan istiqlalı uğrunda mücadilənin davamı idi. Sadəcə olaraq 41-45-ci illərdə müharibə şəraiti, həmin dövrün geopolitik şəraitinin diktəsi onları Rusiya ilə, Moskva ilə münasibətləri qurmağa məcbur edirdi. Yəni, milli idealların həyata keçirilməsindən ötürü Moskva ilə münasibətlərin qurulması zərurəti ortalıqdaydı. Bu, Əkrəm müəllim burada dedi, İran Cümhurbaşqanının Yerevandakı çıxışı ilə bağlı. Yəni, bu proses heç də kənardan gəlmiş bir proses deyil. Yəni, söhbət təkcə Seyid Cəfər Pişəvəridən getmir. Seyid Cəfər Pişəvəri burada milli hərəkətə başlamazdan əvvəl uzun illər idi ki, Şahın zindanında otururdu. Və Şahın zindanında təsadüfən oturmurdu. Yəni, Azərbaycanın istiqlalı, Azərbaycanın ən azı mədəni müxtəriyyəti, Azərbaycanın dini, milli varlığı uğrunda mübarizə apardığı üçün zindandaydı. Yəni, təsadüfən zindanda deyildi. Və bu hərəkatın bilavasitə Azərbaycan xalqının, yəni bizim xalqımızın apardığı bir siyasi mücadilənin təzahürü olduğunu sübut edən bir çox faktlar var. Əvvəla faktların biri burada deyildi, yəni 10 min adam silahı sarılı mübarizə aparmaq üçün çalışır. Təkcə 46-cı ilin dekabr ayının 12-sindən dekabr ayının 19-una kimi
Cənubi Azərbaycandan Şimali Azərbaycana 6 min nəfər fədai mühacirət etdi. 25 min adamın həmin proseslərdə iştirak etdiyi üçün güllələndiyi məlumdur. Və 100 minlərlə adam İranın canun vilayətlərinə tökülüldü, sürgün edildi və faktiki olaraq bu toplum bütövlükdə Azərbaycanın istiqlalı uğrunda mübarizə aparan toplum kimi dəyərləndirildi. Bir baxaq, məsələn, bolşeviklər Bakını işğal eləyəndə Bakıda 600 bolşevik var idi ki, Bakıda 500 bolşevik, 300 bolşevik yox idi. Bakıda bolşevik mi vardı? Yəni, amma onlar güya Azərbaycanda inqilab olduğunu bəyan etdilər, Azərbaycanı işğal etdilər, Azərbaycanın milli hökumətini süqut edildilər. İkincisi, burada 46-cı ildə Sovet rəhbərliyinin pişələrini satmasından söhbət edir. Pişələri özü bir çox çıxışlarında, müzakirələrdə Stalin haqqında, Moskva hökuməti haqqında çox sərt ifadələr işlətmişdir. Hətta onun ölümünün səbəblərindən biri olduğu qənaəti var, hətta onları vicdansız alçaq adlandırmışdır və saxtın adlandırmışdır. Yəni, Pişəvəri heç də Moskvanın bir adamı deyildi. Yəni, Rusiya tərəfindən ora göndərilmiş, İrana qarşı olan bir adam deyildi. O, Azərbaycan xalqının içərisindən çıxmış bir lider idi. Pişəvəri tək də deyildi. Burada bir çox adlar çəkildi. Yəni, Pişəvərinin ətrafında çox böyük şəxsiyyətlər vardı, Azərbaycanın parlamenti vardı. Yəni, mahiyyət etibarilə bu hökumət milli hökumət idi. Və fikir verin, Rəsulzadə hökumətinin, yəni Azərbaycan Xalq Cümhuriyyətinin gördüyü işləri Pişəvəri 45-46-cı ildə Cənubi Azərbaycanın demək olar ki, olduğu kimi həyata keçirildi. Bax, mərakib müsavat ideologiyası, kommunist ideologiyası, tamamilə antagonist ideologiyalardır. Amma milli islahatlar baxımından bir, məsələn, o bütün dünya proletarları birləşmiş şüarı istisna olmaqla həyata keçirilən islahatlara fikir verir. Məsələn, torpaq islahatı Şimali Azərbaycanda Xalq Cümhuriyyəti dövründə torpaq islahatı həyata keçirilmişdi. Milli ordunun yaradılması milli ordunu yaradılırdı. Bakı Universitetinin açılması Təbriz Universiteti açıldı və ya bərpa edildi. Azərbaycan dilinin ümumi milli dil kimi, dövlət dili kimi tətbiq olunması eyni proses Cənubi Azərbaycanda gedirdi. Məhəmməd Əmin Rəsulzadə hökuməti 100 nəfəri Avropaya təhsil almaq üçün göndərirdi. Pişəvəri 200 nəfəri Bakıya hərbi məktəbə göndərdi ki, ordu yaratsın. Pişəvəri Məhəmməd Əmin Rəsulzadə milli ordu yaradılmasını xüsusi vacib məsələ sayırdı. Pişəvəri Cənubi Azərbaycanda milli ordu yaradırdı və s. Yəni, faktiki olaraq əslində mahiyyət baxımından bu hərəkatı 1918-ci ildə Azərbaycan, Şimali Azərbaycanda gelən və Şimali Azərbaycanda qurulan Azərbaycan Xalq Cümhuriyyəti ilə müqayisə etmək olur. Və bu hakimiyyətin sübutunun səhvlərini təbii ki, həmin hökumətdə, milli hökumətdə Pişəvəri də onun ətrafında daxili ziddiyyətlər vardı, partiyanın içində ziddiyyəti vardı, hökumətin içində ziddiyyəti vardı və s. Amma səbəb bu deyildi. Səbəb oydu ki, İkinci Dünya Müharibəsindən sonra böyük bir Azərbaycan dövlətinin qurulmasına, hətta İranı parçalanaraq onun ərazisində Azərbaycan muxtariyyətinin yaradılmasına dünya gücləri maraqlı deyildi. Moskva maraqlı deyildi yalnız Bikayanın etnik baxımdan erməni olmasına, Stalinin etnik baxımdan gürcü olmasına görə yox. Yəni, Moskva, Rusiya, Moskvanın maraqları, deyək ki, Ukrayna kimi böyük bir Azərbaycan dövlətinin yaranmasını bu regionda istəmirdi. Buna qarşı idi, bundan ehtiyatlanırdı. Olaq, məsələn, təxminən 3-4 milyon əhali Şimali Azərbaycanda, 5 milyon əhali Cənubi Azərbaycanda, yəni rəsmi belə deyilir, 10 milyonluq bir dövlət yaranmaq ehtimalı yaranmışdı. 10 milyona baxdı Ukraynanın əhalisinin sayı idi. Yəni təxminən Ukrayna kimi nəhəng bir Azərbaycan Respublikasının yaranması təhlükəsi mövcud idi. Ona görə də təbii ki, Stalinin Cənubi Azərbaycanda qoşunları saxlamağa gücü də çatardı, nüfuzu həddən artıq çox idi. Atom bombası filan bu məsələ hamısı bəhanədir. Necə oldu Almaniyanın şərqində, Almaniyanın iki yerə böldü, Avropanın ortasında Berlin paytaxtı olmaqla Sovet nəzarəti altında olan dövlət qura bildi. Çini. Kinizbergdə, deməli, Kinizbergi Kaliningrad edə bildi, Baltikyan Respublikaları azad edə bildi. Qərb Ukraynanı aldı, Belarusu aldı, Çin Respublikasını Sovet Respublikasına çevirdi. Amma Cənubi Azərbaycanda
10 minlərlə fədai ola-ola orada 5 milyon xalq öz azadlığı uğrunda mübarizə apara-apara və İran da müharibədən əslində qalib də çıxmamışdı. Bir tərəf dövlət kimi qalmışdı. İranın elə bir güclü təsir imkanları da yox idi. Belə bir vəziyyətdə Sovetlərin oradan qoşunlarını çıxartmaqla faktiki olaraq Azərbaycan xalqını şah rejimi ilə üzvə-üz tək başına silahsız qoydu və bu hökumət sübutu labüd vəziyyətə gəldi. Çünki qərb də həmin dövrdə Azərbaycanın, Azərbaycan bütöv Azərbaycan dövlətinin yaranmasında maraqlı deyildi. Bir tərəfdən ciddi neft resurslarının SSR-yə keçməsinə, SSR-nin güclənməsini istəmirdi. Türkiyədə SSR-nin güclənməsi kimi baxırdı bu məsələyə və bu məsələyə milli məsələ kimi yanaşmırdı. Ona görə də o Türkiyədə maraqlı deyildi Azərbaycan dövlətinin yaranmasının və bunun nəticəsində hesab olunurdu ki, Sovetlər Rusiyası daha da güclənə bilər, daha da qüdrətli ola bilər. Ona görə güya Hüseyin Cəfər Pişəvəli də bu məsələnin günahkarı kimi baş nazir qəvvamın adını tez-tez çəkir, amma mən hesab eləmirəm ki, İran Cümhuriyyətinin baş naziri ilə Stalinin danışıqlarında onun saqqızını uğurlanması kimi ifadə orada işləndir. Yəni, belə sadə deyil məsələ. Məsələ çox mürəkkəbdir. Yəni, geopolitik maraqlar Azərbaycanın əleyhinə oldu və təsadüfi deyil ki, orada sonradan bu müqavilə bildirilirdi ki, güya neftə Rusiya nəzarət edəcək bu ərazilərdə. Belə bir mənə gülməli görünən bir iddia var ki, İran hökuməti Stalini aldatdı, İran parlamenti sonra bu müqaviləni ratifikasiya eləmədi və s. Bunlar hamısı əvvəlcədən danışılmış bir oyun olub və İran hökuməti heç bir halda söz vermişdirsə SSR-yə bunun ondan sonra imtina eləməyə cəsarət etməzdi. Yəni, elə imkanları yoxdur, elə gücü yoxdur, elə təsir imkanları mövcud deyil. Ona görə biz bu tarixi öyrənməliyik, bu tarixi bilməliyik və biz öz şəxsiyyətlərimizi dəyərləndirməliyik. Seyid Cəfər Pişəvəli əgər Aslanan adamı olsaydı, o Azərbaycana gətirilib, heç 6 ay bitməmiş, 172 gündən sonra burada Azərbaycanda olan bir neçə avtomobildən biri getdi avtomobil, bəlkə də Azərbaycan tarixində avtomobil qəzasından həlak olan birinci şəxs Pişəvəlidir. Bəlkə ondan əvvəl o, yəni indi tez sözü bu avtomobil qəzasının bu dövrdə. Yəni, yüngül bir zədə almışdı, iki qabrığası sınmışdı cəmi. Yəni, onun sağılması çox real görünürdü, amma əməliyyat başlayandan sonra, həkimlərin əlinə düşəndən sonra və Bakıdan gələn həkimlərin əlinə düşəndən sonra dünyasını tərk etdi və o ölümündən sonra ona bəslənilən münasibət. Məsələn, bu boyda bir hərəkatın başçısı idi, Stalin ona bir neçə ay əvvəl məktub yazmışdı, ona müraciət etmişdi və bu cür bir şəxsiyyət həlak olur, onu bir bağda, buzovnada, kənddə yaşadığı evin həyətində dəfn edirlər və onun dəfni elə bir gizli şəraitdə keçirilir, yalnız yaxın qohumları bir neçə nəfər ora buraxılırdı. Bu da Sovet hakimiyyətinin Seyid Cəfər Pişəvəriyə olan münasibətidir. Bizim bugünkü vəziyyətimizdə də hesab edirəm ki, biz bu məsələləri layiqincə öyrənmirik. Yəni, elmi baxımdan ciddi işlər gedir, yazılır, amma siyasi baxımdan, insanların diqqətinə çatdırılması baxımından bu məsələlərə diqqət hərdən artıq azdır. Yəni, 70 illik tədbiri gərək dövlət səviyyəsində keçirilərdi. 70 illik tədbiri gərək bütün Azərbaycan cəmiyyətinin diqqət mərkəzində olaydı və bu hadisəni həm də ona görə öyrənmək lazımdır. Bu, gələcəkdə canıbda, güneydə baş verəcək proseslər üçün bir istinad nöqtəsi. Əkrəm Bəli burada haqlı olaraq dedi ki, Seyid Cəfər Pişəvəri hərəkatı xiyabani hərəkatını əsaslanır, istinad edirdi. Rus terminiylə desək, stavka edirdi, onun üzərində qurulmuşdu. Pişəvəri hərəkatının parlamenti olub, Mazimlər kabineti olub, qabul etdiyi qərarlar olub, Cangir Cangirovun deməli müəllifliyi ilə himni olub, bayrağı olub. Yəni, bütün dövlət atributları mövcuddur və bu atributların mövcudluğu üzərində gələcəkdə, geopolitik şərait imkan verəndə hansısa proseslərin aparılması mümkün olduğu üçün bu məsələyə biz yalnız həm də siyasi məsələ, elmi məsələ, tarixi məsələ kimi yox, həm də siyasi məsələ kimi yüksək qiymət verərək bu prosesi, bu dövrdə fəaliyyət göstərmiş insanları təbliğ etməliyik, onların adlarını əbədiləşdirməliyik. Burada Məhəmməd Biriyanın adı çəkildi, çox böyük bir ideoloq olub. Sonra Fürüdün İbrahim 28 yaşında o Cümhuriyyətin baş prokuroru olub və mübarizə aparıb, sonra dək əlində silahla vuruşub və bu Azərbaycan Milli Hökumətinin qorunması, Azərbaycan Milli İdealı uğrunda şəhid olub. Yəni, biz bu adamların da xatirələrini əbədiləşdirməliyik. Bu prosesdə iştirak edən
şəxsləri bu partiyanı, bu tarixi öyrənməli, gələcək nəsillərə çatdırmalı və tarix geopolitik şəraitin imkan verdiyi məqamda bu prosesə istinad edərək onun üzərində bütün Azərbaycan qurulması istiqamətində düşünülməlidir. Çox sağ ol, Narib bəy. Bayaq Səməd müəllim yaxşı bir yerə toxundu. Doğrudan da ki, mənim dəngəzən ağlıma gəlməmişdi. Əslində o, Səməd bəy gözəl dedi, mazut müqaviləsi, mazut. Məsələn, konstitusiyası istəyirin, həmin 1905-də çox önəmli. Ondan əvvəl Cənubi Azərbaycanda tütün təmbəki rüsyanı mühüm rol oynadı. Doğrudan da baxın, bir dənə Səməd müəllim, bəzən deyirlər, buradan gedənləri çox şişirdirlər. Mənim diqqətimi burada bir şey cəlb elədi. Məsələn, təsəvvür edin, buranın özünün polkovnik Qulam Razı Cavidan. Polkovnik Ulusürdü, Polkovnik Mahmud Qazi, Zülfəli Bayramzadə, Səməd müəllim atası. Bu üzə baxırsan, hamısı zabitlər, hamısı fədailər. Şahin danışırdı o vaxt mənə, deyirdi ki, şah qoşunu gələndə heç nəyimiz yox idi. Daş, ağac, Təbriz yaxınlığında o. Baxırsan, elə fırlanırsın, o dağlar yoxdur, o dağlar Zeynal dağlarında yara bilmirdilər, deyir. Yuxarıdan təyyarələr, tanklar, fədailərə şeylərlə, hamısının üstündən keçdilər. Təsir ki, indinin özündə də, o bəyək Arif bəy gözəl toxundu, bir müğərinin konserti olsa minlərlə insanı yollayarlar. Televiziyalarda indiyəcəmizə verməyirlər, Təbrizdə nə tərdar ağacları vuruldu. Minlərlə insanı eyni gündə asırdılar. Təbii, bu ciddi rolunyan faktorlardan biridir. İndi sualı olan var mı? Əkrəm müəllimə. Yox, sualı, əlqosuz çıxışları verəcəyə, amma sualı olan. İstəyərdim, Əzər bəy, buyurun. Təşəkkür edəyim. Allah, bu Azərbaycan uzaqlara minnətdarım dediyi üçün tədbirlər çıxışlar və bu tədbirlərin bir başlı araçlar çəkəcəkdir. Başlı olmadığına görə klasik xadrı partiyasalına salamını yetirdik. Hər halda burada çox uzaq çıxışlar oldu və Əkrəm bəyin də birinci dəfələrlə bir yerdə olmuşu təmbirlərində və o məruzələ çıxışlar oldu. Hər halda o dövrü təbii ki 18-ci Arapya düzgün burada 18-ci Azərbaycan Demokratik Cumhuriyyətin bazasında gedən proseslər oldu. Ondan bir məsələ daha çox maraq doğurur. Bu yaxınlarda Fars bu xor, nədir bu, Ayətullahlanan biri belə bir maraqlı bir ifadə işlətdi. Bu birinci dəfə idi ki, hər halda bu bizim bir millət, iki dövlət prinsipinə alternativ olaraq ermənilər üçün bildirdi ki, biz eyni millət, amma iki dövlətdir. Hər halda bu proseslərin regiona çox ciddi proseslər gedir və 45-ci ilə gedən proseslər ümumiyyətlə biz araşdırmalıyıq o dövrdə hər halda SSR-i bir proyektdir. Çox sonralar başa düşdük ki, SSR-i özü bir proyektdir. Bir dövlət olaraq qurması bir proyekt oldu. Hər halda Təbrizə gedən bu 21 Azər hərəkatı Cüneydə baş verənlər ikinci dünya müharibəsinin təsirləri mütləq oradan araşdırılmalıdır gələcəkdə. Hər halda Stalin o dövrdə Hitler Almaniyasını qərb dövlətlərinin bir bu layihəsinin qarşısını almaq üçün gedən bir proseslər ola bilsin ki, ola bilməz ki, bu məsələdə Stalin marağında olmasın. Hər halda əsrlər boyu Azərbaycan həm şimalında, həm quzeyində bütün Azərbaycan yoluna gedən mübarizəni aparan insanlarımız, qərblərində bütün Azərbaycançılar yaşayan insanlarımız bu siyasi şəraitdən istifadə edərək Əkrəm bəy düzgün vurdu. Heç olmasa, şimalla birləşmək olmasa da Cüneydə bir muxtar dövlətin yaranmasını əldə edə bilsinlər. Mən bu cür yanaşmaq istəyirəm, bu cür düşünürəm. Və hesab edirik ki, Azərbaycan gələcəyi üçün hər halda Pişəvəri hesab edirdi ki, SSR məğlub olsaydı vəziyyət nə olacaqdır? Tamamilə başqa proseslər başlayardı. Hər halda gedən proseslər bütün Azərbaycan üçün, Güney üçün, Güzey üçün bir nümunə oldu. Hər halda 18-20-ci il Azərbaycanlı Demokratik Cumhuriyyətin məğlubundan, o süqutundan sonra
Avropaya gedən siyasi mühacirlərimiz bütün Azərbaycana yaşatmağa başladılar. Biz Məhəmməd Əmin Rəsulzadənin çıxışlarında, Düyəngin çıxışlarında və Avropada yaşayan siyasi mühacirlərimiz daim bu siyasi mübarizəni aparır və gəlib bugünə müxtəlif materiallar çap edirik və gələcək nəsilə dərs vəsaitləri çatdırırıq. Mən sevinirəm ki, burada bax, bu gənclər burada əyləşiblər, hər halda bu gün olarsın, daha gözəldir. Hər halda 5-10 ildən sonra ölkədə gedən siyasi proseslər çox ciddi dəyişiklik. Görürsünüz ki, həm regionda, həm artıq faslar bilməna şəkildə deyirlər ki, erməni bizim nəslimizdir, qardaşımızdır, eyni millətdir. Və bu o deməkdir ki, gələcəkdə bütün ki, 50 milyonlu Azərbaycan dövlətinin yaranması üçün artıq bir siyasi zəmin yaranır. Və inşallah da Azərbaycan gəncliyinin üzərində də bu işdə Əşrəm bəy də bir ağsaqqal olaraq, müəllim olaraq biz onu həmişə xatırlayacağıq. Mən də gənc, biz də gənc olanda o kişinin məsələn mən bunu sizə tanış oldum. Yox, sadəcə o dəst vəsaitlərindən istifadə edirdik, məsələn öyrənirdik. Çox sağ olun. Zahir bəy, sizə təşəkkürlər. Aydın bəy, uğurlar. Abi, ki, bütün Azərbaycan ocaqları və dilavər uğurlar. Çox sağ olun. Mən bir şey deyim ki, mən xoşbəxtlik Allah qismət elədi ki, bu rəhmətliklərlə mənim də ünsiyyətim oldu. Firdin İbrahimin bacısı İran xanım yanındadır, İran bu xanım. Bizim tarixin üstündə işləyirdi. Bax, mən tələb edim, gəlib gedirdim yanlarına. Firdin İbrahimin bacısı idi. O rəhmətli belə bir söz işlətdi. Gəncə oldu, hocam, 28 yaş olub. Firdin İbrahim haqqında dedi ki, yanında gəlirlər ki, son söz nə istəyirsən? Deyir, kostümün istəyir, qalstukun istəyir. Dara gedəndə. Dara gedəndə. Baxırlar, niyə? Demək istəyirəm ki, düşmən mənim üçün də görsün. Azərbaycan altında darağasına gedir. Və belə səhnələr var. Sonra Məhəmməd Arif bəy gözəl toxundu, sağ olsun tədqiqatçılar. Bəkirə müəllim, Cəmil müəllim, Teyyum Qurban. Bir çox sənətlər qoyuldu ortalığa. Cəmil müəllimin kitabında xüsusilə göstərilir ki, artıq hətta bir Zəfər Bağırova, Stalinə məktub gəlir ki, oradakı Sovet səhvini yazır ki, sizin burada gedənlər artıq orada tamam milliləşiblər onlarda və yerli əhali onlara şikayət edir. Nə şikayət edir? Məsələ ondadır ki, problemlərini həll eləməyə. O da cavab yazır ki, Cəmil müəllim kitabındadır, biz qardaş xalqıq. Sadəcə olaraq məmurlar öz başına buna dözə bilmirlər və onları sizin məmura həddən artıq öz başına aparır. Sonra da bir Zəfər Bağırovla Stalin o həmin diyaloğu qoydular ortaya ki, Müzəfər Bağırovun yerə telefonu qoyandan sonra Həsən Həsənov xatırlayır ki, Azərbaycan sonuncu dəfə birləşmək imkanından məhrum oldu. Belə ifadələrin səslənməsi və yaxud digər məsələlər öz əksini tapır. Doğrudan da buna kül halında Əkirə mənim baxmaq lazımdır. Bu zahirə siz önləri edirsiniz. İnşallah hesab edirəm ki, o davam edəcək çıxış üçün. Sağ söyledim, kısa danışıyorum. O yöntem okumadım ki, yani bu məsələdə yani toxunulun da axıra qədər izah olun deyən bir məsələ var, onun üstündə ehtiyatının keçirilmək üçün. Ya bilər işdən, ya bilmək üçün. Hər halda ciddi məsələdir. Çünki bu məsələdə o dövrdə Türkiyənin mövqeyi həsr olunurdu, o açıqlanmış, qaranlıq qalır. Və Azərbaycan daxilində də kifayət qədər qüvvələr var idi ki, məhz bu məsələdə ehtiyatlanıb toxunmurdular, yaxud da ölkün olaraq məsələyət olunurdu. Bunlardan biri o iki Sovet hökumətinin o dövrdə. Hətta Stalinin özünün də qərar verməkdə bu məsələ çox belə açıq bir şeydir. Demək bu nə idi? Başlayacaq üçün məsələsindir. Məsələ burada ki, Azərbaycan birliyi məsələsi ortada var və birlik də sözsüz ki, 16-cı Respublikaya gətirib çıxacaqdır. İstər-istəməz bir göz qabağındaydı. Bu da Sovet hökumətinin strateji olaraq gələcəkdə güclənməsini və dayanaqlı olmaq üçün xidmət edirdi. Və bu nə idi? Sovetlərin yəni şərqi və dünya okeanına çıxışı deməkdir. O dövrdə o qüvvələr ki, Stalin inandırıb bu məsələdə Azərbaycanın bizim ziyanımıza baş verən hadisələrin kökündə inandırıb. Çox gec, Brejnevin dövründə bu səhvlərin başa düşdülər və Əfqanistana girdilər. Artıq gecikmiş məsələdir. Halbuki o dövrdə Azərbaycan məsələsini Stalin qərar verib, yəni Azərbaycanın xeyrini həll eləsəydilər,
Sovet hökuməti hər halda indi dağılmazdı. Uzun müddətəli yaşayardı. Və Türkiyədə məhz bu qərar, yəni strateji olaraq bunu nəzərə alaraq Azərbaycanın birliyində etinası yanaşmışdı. Xarş edin, bu məsələ mümkün qədər gələsin, toxunmaq. Sağ olun. Cəmil mən, Səbət müəllim, mən bir məsələyə toxunmaq istəyirəm. Mən Cəmil müəllimin o son kitabını diqqətlə oxudum. Cəmil müəllim bilirsiniz ki, çox həddən artıq hafiz sənətlərini araşdırırdım. Hətta sizə deyim, Cəmi deyim, Türkiyədə bir konferansda Mürmin adlı bir qadın mənə dedi ki, dünyada gəzmədiyim arxiv yoxdur. Bir nəfər məni üstələyir. Dedim, kimdir? Dedim, Camil Qasanlı. Mən ona hiç çata bilmirəm. Yəni, bu adam deyir, dünyanın bütün arxivlərində liderliyə edir. Onun kitabında maraqlı səhnələr var. Nə var? Mən özümə də testini düşünürdüm. Bir anda bir statistik okudum. Statistikə belədir ki, deyir, bütün tarix, kim, hansı haqlar tarixi nə qədər oxuyur. Siz təşəkkür, ermənilər 70% nəticə göstərir, biz 10%. Bizim çoxlarımız bura aid deyilə, üzr istəyirəm. Oxumadan məsələn nəticə çıxarırlar. Cəmil bəy bir gözəl bir nəticə qoyub ortaya. Siz təsəvvür edin, Türkiyə hərbi hissələri Urmiya, nadisələri filan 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 və ya səfirliyin iştirakı verir. Londona məktub göndərirlər ki, Türkiyə birbaşa burada iştirak edir bu məsələlərdə belə. Və hətta belə bir cümlə var Cəmil bəyində. Artıq bizim istədiyimiz alınmır, sünni şiəliyə keçmir. Yəni, sünni şiəliyə qədər şeyləmək istəyirlər ki, keçmir. Və özüm bir məntiqlə düşünürəm ki, nə üçün onu deyirəm, Türkiyənin ağır vəziyyətidir, çox ağır vəziyyətidir. Və esiri bir mənalı Türkiyəyə getməliyik, boğazları götürməliyik. Və həmin an, təbii ki, o proseslər öz işini görəcək. Əkrəm mənim, burada olmağızdan gedəcək, istifadə edirəm, mən sizə aydınlaşdırma verin, sonra çıxışlara keçək. Maraqlı bir şeyə toxunursunuz. Azərbaycan valisi danışığa gəlir. Siz təsəvvür edin, Tehranda hökumətin içərisində milli qüvvələrə simpatiyası olan Azərbaycan Tehran nümayəndələri var. Onlardan da bir Azərbaycan valisidir. Və siz yazırsınız, Seyid Cəbəliyə həddən artıq simpatiyası var idi və özü də milli idi. Demək, hökumətin öz içərisində də Tehran hökumətində qüvvələr balansı eyni deyildi. Həmin dövrdə şərait ona gətirsəydi, orada vəziyyət dəyişə bilərdi, elə deyilmi? Nəsə demək istəyirdiniz? Mən sadəcə o istiqamətçi məsələsində toxunum bu məsələdə. Bu ciddi məsələdir. Sözsüz ki, Arif Nəmdə çox qəşəng kimi bunları bir-birinə bağladı, əlaqələndirdi və SSRİ məsələsiydi. SSRİ gücü var idi artıq. Başlar Jukov Stalina deyildi, gəl bütün dünyanı alaq. Yəni, belə bir şəraitdə bəyəm istəməz idi ki, Azərbaycan dövlətini yaratsın. İstəyər lan 16-cı respublikada qəsin, 17-ci qəsin. Amma başqa bir məsələ var idi burada. Bayaq, abim mənim bir şey dedi, neftin konsesiyasını almaq qismət olmadı istəyir. Axırda güzəşdə getdi, müştərək neft şirkəti yaratmaq, 51-49-dan. Söhbət konsesiyanın o İngilislərin cənubda malik olduqlarından gedə bilmir. Niyə istəyirdi istəyir? Çünki Amerika kimi, İngiltərə kimi dövlətlərin orta şərqdə, yəni yaxın və orta və hətta uzaq şərqdə qüvvələr nisbəti balansı var. Çində qoşun məsələsi, Yunanistanda qoşun məsələsi, Avropada. Bunların qabanına şərtlər qoydun. Sən qoşun çək, biz də bu ölkələrdən çək. Çox istəyirəm, Azərbaycan sonra məsələsi balansı pozurdu. Bəli, pozurdu, onu elə ona gətirəm. Təsadüf edeyim ki, Birləşmiş Millətlər Təşkilatı yaranandan sonra birinci məsələ Azərbaycan məsələsi. Elə onu demək istəyirəm. Deməli, baxın, birinci dünya müharibəsi başlamamışdan qabaq Alman faşistinin bir ideoloqu vardı, Rosenberg. Onun planına görə, əgər Almanlar istəyirini alsaydılar, bütün Türk Respublikalarının idarəçiliyini Türkiyə, çünki Almaniyanın qeyri-rəsmi olsa da bir müttəfiq idi Türkiyə. Onun aqrar məsələsini həmişə ortaya verirdi. Ona görə də SSRİ bu məsələni həmişə diqqət mərkəzində saxlayırdı. Çünki bu xalqların psixologiyasını, mədəniyyətini, adət-ənənəsini, idarəçiliyini yalnız bir Türk bacara bilərdi. Və 82-ci ildə də ona görə də Heydər Əliyev çağırdı mərkəzi büroya, çünki SSRİ Brejnevin hakimiyyətinin son illəri laxlayırdı, dağılırdı. Bu adamısı Türk mənşəli respublikalar, Türk respublikalar da baş verirdi. Bu məsələ o vaxtdan ki, diqqət mərkəzindədir və sözsüz ki, sünni şiəlik məsələsi o başqa bir məsələ, amma o dövrdə yox. Bunlar hamısı hesab. Türkiyə özü də aqrar bir ölkə idi, vəziyyəti də çox ağır idi. Sözsüz ki, bu Dardanel Bosfor məsələlərdə SSRİ-nin diqqət mərkəzində bu Amerika, İngiltərə kimi güclü dövlətlər dayanmışdı. Hətta Said hökuməti İranda o etiraz edəndə ki, neftin konsesiyası müharibə qutarına qədər heç kimə verilməyəcəkdi. SSRİ bilmirdi ki, həmişə də bilirlər ki, bu məsələləri Britaniya idarə edir. Amma artıq Amerika siyasi səhnədə idi
və icazə vermirdi. Said hökuməti Amerikaya baxırdı, ona o nə deyirdi, o nə deyirdi. Yəni, demək istəyirəm ki, bu məsələlər bir də araşdırılmalıdır, sözsüz ki, bunlar ciddi məsələlərdir, amma qüvvələr nisbəti, balans məsələsi burada əsas aparıcı idi. Hocam, daha sonra. Hepinizi saygı ilə selamlıyorum. Bu, Türkiyənin məsələsi çox gündəmə gəldiyi için söz almaq istədim. İkinci Dünya Savaşından sonra Sovyetlərin qalibiyyətiyle beraber Türkiye'de de Yüce Atatürk'ün vefatından sonra, 1938 yılından sonra, özellikle de 1944 yılından Türk milliyetçiliği ve Türkçülük yönünde eli kalem tutanlar, Türk birliğini savunanlar, esir Türk illerinden bahsedenler, o zamanki Reis-i Cumhur İsmet İnönü tarafından 1944 yılında 19 Mayıs nutkunda der ki, en başta büyük düşünür nihalatsız olmak üzere bunlar vatan düşmanıdır. Bunlar haindirler. Zeki Velidi Toganları. Derhal tutuklanmalıdır. Der 1944'te Türk Birliği'ni savunanlar zindanlara o Kurtuluş Savaşı'nın milli mücadelenin büyük kahramanı Beyzi Çakmak, Maraşalı Beyzi Çakmak, Hasan Ali Yücel denilen bir Milli Eğitim Bakanı'na hakaret davasından mahkemeye çıkarılır. Savcı Kazım Alıç, savcının adı Kazım Alıç. Mahkeme huzurunda o mühteşem kumandan Maraşal Feyzi Çakmak'a der ki, sus, o omuzundaki üniformalara mı güveniyorsun? Kızıl Ordu Hitler'i çiğnedi, buraya geliyor, seni şu ağacın dalında sallandırırım der. Kazım Karabekir'i böyle tehdit eden bir savcı. O dönemler Türkiye'de komünizmin çok rağbet gördüğü dönemlerdir. Şimdi bir şey aklıma geldi. İran'daki Halk Partisi, Türkiye'de de aynen böyle bir mesele. Bizde de o dönemler Türkiye'deki Halk Partisi Atatürk'ten sonra Sovyet yanlı bir Halk Partisi. Demokrat Parti geldi 50'de, o Sovyet'e karşı müttefik oldu. Ben o yıllar 1970'li çalkantılı dönemleri yaşayan bir öğretmenim, o dönemin gençlerindenim. Mitik meydanlarında bir tane Cumhuriyet Halk Partisi'nin mitinginde, çıkışında bir tane Türk bayrağı olamazdı. Bir tane Atatürk olamazdı. Che Guevara, Stalin, Lenin, hep Mao, Zedong, hep bunlar olur. Ama 1980'de ihtilal olunca, Kenan Evren ihtilal yapınca bunlar kapatıldı. Şükür ki Sovyetler Birliği dağıldı da Türk millet, Türk devletleri azat oldular. Biz hep dedik ki Türk'ün dostu Türk'tür. Türk'ün Türk'ten başka dostu yoktur dedik. Fakat bizim Türkiye'de 1950 yılında Sovyetlere karşı olan hareketten doğan bir İslami ümmetçilik hareketi hayır dediler. Siz ırkçısınız, Türk'ün dostu Türk olur mu? Türk'ün bizim dostumuz Araplar, İslam, ümmetçilik dediler. Ama geçenler yakın bir tarihte Suriye'de Putin'in uçağını düşürdükten sonra bizim o İslam Arap devletlerden bir tane destek Türkiye'ye geldi. İlk destek Azerbaycan'dan, Türkmenistan'dan, Türk kardeşlerden geldi. Onun için şimdi bizimkiler şaştı kaldılar. Aha. Ya biz hep Türk'ün dostu Türk diyenlere faşist diye hakaret ediyorduk ırkçı diye. Meğerse bizim dostumuz Türk demeye geldiler. Çok şükürler olsun. Ben de burada bizim talebelerimiz de var, genç arkadaşlarımız da var. Şunu demek istiyorum son olarak, bağışlayın. Tarihini bilmeyenin haritasını yatlar çizer, başkaları çizerler. Gençler, tarihinizi çok iyi öğrenin. Bak burada ziyalı hocalarınız, abileriniz size tarihten danışırlar, tarihten söylesinler. Ben de Türkiye'de yetişen bize Güney Azerbaycan tarihini pek öğretmediler bize. Türkiye'de. Hala bilmezler Türk gençliği, Güney Azerbaycan tarihini. Ancak şeylerden, videolardan bizim gençler görürler tarih. Hareketleri onlar öğrendi. Çok teşekkür ediyorum. Sağ olun. Teşekkür ederim. Aziz hanımlar, hörmətli bəylər, Azərbaycan ocaqlarının ardından bir daha gəldiyinizə görə təşəkkür edirəm. Vaxtın az olduğunu nəzərə alıb istərdim bir
çox müzakirə elədiyiniz Əkrəm müəllim, bir suala siz cavab verəsiniz, yəni o sualın anlamaq istəyirəm. Amma ondan öncə bu küçələrin dönəminə baxışımız necədir? 18-20-ci illərdə Məhəmməd Əmir Rəsulzadənin başçılığı ilə bir demokratik bir cümhuriyyət qurduq və orada aparılmış islahatlarda hər biriniz bilirik, hansı yolda proses getdik. İkinci mərhələ eyni proses Türkiyədə təkrar olunur. Və yəqin ki, Şir Məhməd Hüseynovun Anistan o çıxışında Atatürk'ün Cumhuriyyət kitabına, kənarına qeyd elədi, qeyd edən məlumatınız var ki, mən səndən 3 sənə öncə dünyaya gəldim, amma sən məndən qabaq bir Türk Cumhuriyyəti qurdun və dedin ki, bir kərə yüksələn bayraq bir daha inməz. Bəli, inməz, mən o bayrağı səndən sonra götürdüm və Türkiyə üzərində dalğalandırdım. İkinci bir hərəkət oldu. Üçüncü mərhələ eyni proses hesab edirəm ki, Pişələri dönəmində Azərbaycanın güneyində baş verdi və dördüncü də 92-93-cü illərdə təzdən eyni proses Əbif Əziyyəçi bəyin başçılığı ilə yenidə milli hökumətimiz təkrar elədi. Yəni, bunlar mahiyyət etibarilə bir-birindən fərqlənməyən bir prosesdir. Çünki hər bir millətin özünün hədəfi olur və o hədəfində tələb elədiyi şəxslər var, ideoloji proseslər var, o kim də istəsə belə dəyişə bilməz. Bu bir mərhələ. İkinci mərhələ bu gələcək yönəlik bir suala istəyərim cavab verəsiniz. Çünki biz elə əvvəlcə nəzərdə tutmuşduq ki, Səməd müəllimlə bir görüş təşkil edilmək istəyirik bu məsələlə bağlı. Kütüb Azərbaycan və qarşıda quran vəzifələr mövzusunda. Bax, burada xəritədə gördüyünüz kimi Şəbərin dönəmində səhv etmirəmsə həmədansız bir o ərazəmdə, həmədansız bir məsələ idi. Hal-hazırda Azərbaycanın həmən o Şəbərin dönəmindəki ərazidə demək olar ki, 17 milyon Azərbaycan kütü yaşayır. Bizim sorda sayımız 35 milyondur. Bir o qədər də o ərazidən güneyə tərəf düşür. Həmədanın da bu yəksəriyyatı qumunda, Tehranında, Tehranda təkcə Kərəcdə hələ ətrafında 6 milyon Azərbaycan türkü var. Tehranın özündə 6-7 milyon Azərbaycan türkü var. Və siz bu prosesi necə görürsünüz və yaxud bu Kəngər Körüsəz tərəflər, Qaşqaylar, bu şəhər tərəf 2 milyon, 3 milyon Qaşqay türkü yaşayır. Və bu gələcək Azərbaycanın dövrünün məsələsində, bu, siz bu prosesi necə görürsünüz? Bir ona qısa münasibət bildirib sonra keçsəniz. Mən qısa verim də, cavabı da qısa. Birinci şərt ondan ibarət... Büyük suala qısa. Birinci şərt ondan ibarət, biz əvvəldə hamımız çalışmalıyıq ki, Güney Azərbaycan bu zülmüdən, bu əsarətdən azad olsun. Azad olandan sonra biz papağımızı qabağımıza fikirləşək. Görə böyük Türkistan yaratmaq üçün bütün Azərbaycandan kənarda olanlar federasiya mı olaq, müstəqil mi olaq, bunun hamısı sonraki söhbət olur. Ancaq birinci, məsələn, mən bir tədqiqatçı kimi bu hadisələrə bələd olan adam kimi bu nəticə birinci Güney Azərbaycan bu saat. Bu zülmüdən, bu əsarətdən azad olurlar. Bu əsarət azad olandan sonra biz fikirləşək. Səməd müəllim, siz nə deyirsiniz? Mən kifayət danışmaq var, çünki Rahim Əkrəm da bunu bilir. Deməli, Güney Azərbaycan dediyimiz coğrafi ərazi, bugünkü İranın, yəni inzibati ərazi bölgüsü əsasında deyirəm, şərqi qərbi, bilirsiniz ki, parçalaya-parçalaya gedirlər, yəni ayrı buyur siyasəti, deyək ki, əyalətin valisinə təsirləmək daha sanır, deyək ki, Şərqi Azərbaycanın ərdəbdə ayrılır. Oldu bir ayrı status filan büdcəsi və sabah nə dedilər, o da onun. Yəni, bu bir siyasətdir. Amma həmin dediyimiz bu coğrafi ərazidə, yəni sözsüz ki, Həmədan ayrıdır, Qəzvin ayrıdır, Azərbaycan adı altında getmir, amma başa düşülür İranda Şərqi, Qərbi, Ərdəbil, Zəncan. Sözsüz ki, Həmədan, Qəzvin, hələ deyək ki, Fars əyalətində 1 milyona yaxın Qaşqay yaşayır, Qaşqay türkləri falan da ruhu elə bizlə eyni, həqiqət danışıqda eyni. Həmin coğrafi ərazidə bütün İranda məskunlaşan Azərbaycan türkünün cəmi 40% yaşayır. 60% kənarda. Biz desək ki, Azərbaycan cəmi Azərbaycana müstəqillik filan, o 60%-in taleyi necə olar, onu təsəvvür edin. Amma bugün o 60% hardadır? Tehran əhalisinin Şəmkəri qəzətinin 93-cü il nömrəsində, fevral nömrəsində filmdə var ki, mən o zaman səfirlikdə 93-cü il. Özüm səfirlikdə həmin qəzətinin altında cızmışıq, Nəsib-Nəsibzadədə. Yəni götürdü o. Amma biz göndərmişik, xaricdən azından arxivində də var. Və orada göstərdik ki, Tehran əhalisinin 62% Azərbaycanlıdır, 60% ümumi İran əhalisinin 42%. Tehran ətrafı ilə bir şəhərdə. İndi
Bir mesele var. Bugünkü hakimiyet organlarında Ali diye partiyanın başkatibi de belə deyir. Elə bir eserin aslarını dokunmuşdur. Türkçü da Kamile'dendir. Sonra Nazirlər Kabinetinin 60-70%. Ordunun nüvəsi necə eserdə ruslar idi, orada Azərbaycan türkləridir. Və başqa hansı mühüm atom üzrə deyirək, energetika komitəsinin sədri də Səraplıdır, Ağazadədir və başqa-başqa nə qədər desəz, yəni bu ölkənin idarəçiliyi komprador burjazi, yəni xaricdə ticarət burjazisi, ancaq türklərdir. Banklar deyək 90% türklərin əlindədir. Heç mən görməmişəm bank sədri orada farz. Çox nadir hallarda ola bilər. Bazar deyək indi bizdəki o sərbizi bazar kimi yox, bazar Tehran bazarı, bütün iqtisadiyyatın əsası oradan bəyan olunur, qiymətlər, valyuta məzənnəsi falan, hamısı türklərin əlindədir. Belə bir şəraitdə biz İranda olan demokratik islahatlar haqqında, demokratik quruluş haqqında fikirləşməliyik, çünki bu ölkənin yəzini biz özümüz ola bilər, yəni Azərbaycanda. Biri yanaşma. Tamam. Sağ olun. Sanki gözünüzün olduğunu aldı. Elə bir gözünüzün olduğunu aldı. Sadəcə insanlara sual verirsem, qardaşım. Tehranın tutaq ki 12-13 milyon kərətsiz. Kərəts və Sumqayıt Tehran arası qədər məsafəsi olan bir şəhərdir. Tutaq ki 6 milyon Azərbaycan türkü yaşayır. Tehranı hələ qatmıram. Təkcə Tehranı götürəndə. Tehranın yarısı təkcə Azərbaycan türküdür. Gerdə qalanı Farslar, Kürtlər, Ermənilər, Bəluçlar, filanlar, bütün xalqlar təşkil edir. İndi sual olunur, sən niyə qaçırsan insan? Bax, niyə qaçırsan? Ermənilər gəlir, tədricən sənin torpağından bölgə-bölgə al-ala gəlir. O, ümumiyyətlə havadan gəlsin. Əşi, bu sən özün burada 10-15 milyon kərəç qarşıda ətrafı Tehran, türkü yaşaya-yaşaya. Niyə qaçırsan? Bu düşüncə tərzi, bu psixoloji səndə nədən formalaşır? Bu məğlubiyyətdən, uzun müddətli davamlı məğlubiyyətdən də asimilasiya siyasətindən gəlir. Və çox təəssüflər olsun ki, biz oturub düşürük. Kiminsə bizim üçün çəkdiyi xəritələrə tabi olur. Bu məğlubiyyətin başlanğıcıdır. Əbəfəz İlçikə bu xəritəni çəkdirəndə Təbriz dedi ki, Güney Azərbaycan deyil, bu söhbəti yıxşırım. Təbrizdən biz Azərbaycanın mərkəzi deyə bilərik. Bax, o Güney Azərbaycan deyil. Təbrizdən aşağı Güney Azərbaycan. Yuxarı, yəni, bizim beynimiz, bizim düşüncə tərzimiz özümüzə məxsus olmalıdır. Doğru. İndi biz son vaxtda mövzudan hesab eləməyin yəni kəhərəm. Yox, həmin şey. Bu, Nadir Şahla bağlı məlum. Bir neçə kitaba baxıram, davamlı şəkil. Kəs nəhəng rüs alimi belə demişdir, bu vəşi, yırtıcı, xalqçılarına zülüm elədi, millət acından ölür filan, sonra keçir. Bu ingilis filan nəhəng alim... Sən deyirəm, Dilavərin kitabı nə yazır? Misal, elə deyir. İcazı verir. İcazı verir. Mən yaxud filan ingilis dedi ki, bəs o quldur olub, yol kəsən olub, filan olub və beləliklə əlində sərbət qazanır, gəlib ki. Əksi, sən özün Azərbaycan türkü olaraq nə deyirsən? Əksi, özün o mənbiyə gedib oxumusan mı? Axıb ağzında deyirsən, bunu Rus yazıb. Rus millətinin də özünün strateji hədəfləri var. Onu da təsir edir. Özünün dövləti var. Onun marağına uyğun konsepsiyadan çıxış edir. Və yaxud filan Fars alimi belə arxivdə özü də Əfşar Nazif nəsilindəndir, yəni düşüncəsi Farsdır, bu belə dedir, belə olmur da. Doğru. Eləcə də bu təfəkkür bizim siyasətimizə köçür. Çox doğru. Bizim siyasətimizdə götürür və siyasətimizdə yanlışlıqlara yol veririk. Onu özümüz cızmalıyıq. Hər an istəyirik. Kim deyə fasqələt edin fasqələt? Çox doğru. Bu xəritəni gücümüzə görə özümüz cızacaq. Bu xəritəni özümüz cızıb, özümüz taliyyənə həll eləməliyik. Bizim bir dəfəli hər birimiz qəbul etməliyik ki, bizim ən böyük problemimiz nə itirdiyimiz hal-hazırda torpaqları qaytarmaq problemidir. Həm Azərbaycanın güneyində, həm güzeyində, nə buradakı iqtisadi, ağır vəziyyətimiz nə yaxşı var? Bizim böyük bir problemimiz var. O problem burada. Deyində. Bizim beynimiz dəyişməli. Dəyişməli, bizim özümüzün türk olaraq, özümüzün düşüncə sistemimiz olmalıdır. Biz özümüz olub, öz gücümüz, ruhumuza uyğun, siyasi, elmi, proseslər qurmadan heç bir şey nail ola bilməliyik. Hətta indiki İranın bütün siyasi hakimiyyətini dəyişib.
yüze yük tüş koysalar belə, sual altındadır sən o dövləti yaşada bilərsən. Niyə? Sənin beynin özümüzün deyil hələlik. Qarşın. Özümüzün deyil. Baba gedir, baxırsan, sən niyə oyna düşürsən? Yazırlar, bu xətayı Azərbaycan türküləri aid deyil, bu xətaylar Çindən gəldi filan. Əfşar Moğollardan, Moğol da demir belə ürəklə Manqollar deyir onlardan. Ay qardaşım gəlsin Xatay'dan, Çindən gəlsin, nə dəxli var axı? Bu türkdür da. Bu sadəcə olaraq təkcə Azərbaycan türkü, türklərin içərisində eləncə 4 kirak qırağını kəsib aricə yaratmışsan. Bilim ki, ola bilməz axı. Ona görə Ərazəlizadələr ölür. Ola bilməz axı qardaşlarım, belə iş olmadı. Yəni, bizim bütün Azərbaycan ocaqlı olaraq, sizi kimi dəyərli qocalar olaraq, bu düşüncə, özünüzün düşüncə sizdir. Bax, Aydın bəy, sağ olsun. Bəli. Tarix konsepsiyası yazdı. Çox güzdür. Mən şəxsən çox qəhrələndirəm. Öyle də qəhrələndirəm. Düzgünü budur. İndi Azərbaycanın nəhəng Asiyanın üçüncü böyük fatihi deyilir Nadir Şaha. Çingiz Xandan, Əmir Teymurdan sonra Avropalılar. Ona deyirlər ki, bu adam Asiyanın üçüncü, sonuncu böyük fatihi. Son yan imperatör. Bəli, fatih. Yan türk imperatör. İndi əfşar türkləri əsasən yaşayırlar tutaq ki, Anadolu'da Türkiyənin ərazisində. Yanında bu Azərbaycan dövləti olmur. Belə şey olar. Belə yanaşma olar. Başqa bu. Yəni biz öz sistemimizi, öz xəritəmizi çıxmışıq. Orada Şirvan bəy bir səhv edib. Bu İsfahan unutub Farslara vermişdi, indi təzdə geri tutar. Şimdi bu İsfahan hara? Babək xatırlayırsınız da. Ərəbləri İsfahanda vurdu. Ərəbdən gəldi. Darmadağdı. Niyə? Dərsəbincilərdə. Bəli. Səncuların mərkəzidir. Bəli, bəli. Və birinci Şahoğlu Şah Abbas da gəldi. Zülqədər tayfasını köçdü, Səfəvi dövlətini quran o 7 tayfadan biri hamımızın məşhurdur. Qədər tayfa təzdən türkləri oldu, bir daha mövqeyini gücləndirdi və biz də geridə davam eləməliyik. İndi bu sürə, qılınçla yox, beyinlə, təbliğatla. Bir də sonda onu deyirəm, bütün Azərbaycanın, Azərbaycan türklərinin xəritəsi onun apardığı təbliğatın və effektli işin həcminə bərabər olacaq. Əgər sən İsfahan türkünün beynini dəyişib, onu özünə qaytara biləcəksənsə, o Aydın Mədətoğlu'nun kitablarını oxuyacaqsansa, Aydın Mədətoğlu istəsə də Təbrizdən belə Azərbaycan quramaz. Doğru. Özləri durub deyəcək, bəli, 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 Aydın Mədətoğlu'nun oxuyacaq. Bəli, bəli, bizim işimiz bugün, bugün bizim işimiz silaha sarılmaq deyil. Bizim işimiz, bəli, düşüncəli dəyişir. Fikri dəyişir. Biz də bunu, hocam, biz 21 Azər insanların beynini dəyişir. Zahid Başkan çok güzel söyledi, Allah razı olsun. Fikir hareketleri, düşünceler, aksiyoner hale, hareket haline bak, gelmeyince doğru. Dünyada demokrasiyle ilgili söyleyeyim, kapatıyorum. Dünyada daha demokratik yollarla kazanılmış bir tane toprak sahibi olan yoktur. Hocam ben yoktur ya, demokrasiyle ne Karabağ olur, ama lazım. Ne lazımdır demokrasi, evet. Ama demokrasiyle toprak sahibi, vatan sahibi olmaz. Evet. Hocam, yaşı yere durdu, sana söz verecek, iki dakika, Bahtiyar Bey benim bir... Bak ben üç dakika edersin. Yok yok, hocam ben de tanıştım, sonra iş yüzü yoktu ki olsun. Demek meselenin neyi diyelim, bak. Zahid bəy yaxşı yerə toxundu. Bu səhv bizdə iki müzakirə getdi. İkisində də məni yazıqdan linç edir, amma qələbə çaldım hamısının üzərində. Nəyə görə? Bəhtiyar bəy, bir cənubdan gələn Zəncan xanlığın yazır. Və başına nə oynaşdılar? 3 dəfə, 4 dəfə də o üzülürlə keçirdik. Oturmuş. Son. Zahid bəy deyən ki, bu bahisə gedir dayanmışam. Ayşı, sən səhv yazmışsan, yaz İranı niyə? İran yaz o İrançılar. İran ilə bizim olub, nə olub, sanımdan yazıraq. O bir siyasız qaçarlar İrana dedim ki, sənə. Şahin mənim də oturub orada, qəstəndir bu. Şahin mənim fars dinin bilicisidir. Yeri gözü, la İran pərəsdir. Dedim, Şahin, bu sənətdə nə yazın? Baxdı mənə, Məmaliki Məhrusəyi Qacar. Cavabızı aldım, deyirəm. Ay, Qacar yazdım. Ne İran sözü salır ona? Cəhənnəmə İran sənindir, görə sən İranlıdır. İran, İran olub dedim, mən coğrafi ərazi kimi heç o da səbəblər döyürəm. Yox, heç söhbət ondan getmir.
Bəxtiyar bəy demiş ki, ərazi xəritə var. Baba İran ərazisi bu da. Ya, yox dedi, onda Qazarlar İranı. Dedim, xeyr, yazın. Kərim əlmə bir də müraciət elədim, dedim. Belə gedim adı. Dedim, yaz, Qacar. Rus Qacar müharibələri. Rusiya Qacar müharibələri. Ne yazmışsan? O birisi gəldi bizdə, öz şöbəmizdə. Köroğlu haqqında qırğınsarlar. Məni o qədər lis niyə eləyərək, güya mən Köroğlu dağıram. Kişi deyəm, Köroğlu dağmıram. Köroğlu sözü ayrı deyil. Qara müəllim mənə deyir, getdim evlərinə qədər deyib tapdım. Ay kişi, o boyda Aydın müəllim başa düşər məni. Şahin müəllimə deyir ki, o boyda Münşi adın salmayıb ora. Niyə salmayıb deyirəm, Münşi ona görə salmayıb ki, xoş gəlmir həmin dövrdə, o hərəkət, bunlara da səhv eləmir. Osmanlı İmperiyasının, nizami qoşunların dağdan bir yer kimi elə, indi söhbət burada hocam şeydən gedir deyirəm, Elat, devrişim üzdə gəlir. Evet. Türkmen sistemi ilə şey sistemi, Xarvat, Serbdən əmələ gəlmiş adamlardan üzdə gəlir. Bizim Osmanlı bəyliyini yaradan Türk sistemi iflasa uğrayır. Dayana bilirlər, deyirlər o əzvab ser kimdi, Xarvat kimdi gəlir bizə rəhbərliyə eləyər. 80 min qoşunu darmadağın eləyirlər. Amma Köroğlu ona bizim Rövşən doğrudan da Qara müəllim deyir, şair idi, aşıq. Ona bizim yol kəsən olur. Arakel bunu bir dənə salıb bura, Arakel Təbrizli əzilab salıb, o boyda Cəlal Hüsyanların yazılar, nə yazırlar? Bandit, nə bilim? Quldur. Quldur, üsyan, evlə gedə bilər. Nizami qoşunları darmadağın elə, linç elə, hələ yapışırlar, sən Köroğlu, əşi, dalmıram Köroğlunu. Burada Dəli Həsən var, sonra Osmanlı İmperiyası göndərdi, Balkanlarda döyüşdü. Vali oldu, dözə bilmədi, gör bu adam. Özü, şey, devrişimə qarşı döyüşən adam, Avropa qoşunları gələndə, getdi Avropa ilə döyüşdü. Bu sizinlə bir avrı, elə deyirsə, Köroğlu, mən dammıram. Amma o ilə hərəkatlı bir dənə röyşənə bağlamaqla, araqdəri bir dənə cümlə yazıb, evizi yıxıb. Orada dedim, bu Lokatlar, The Cambridge of History İranlar, oxuyuram və üzr istəyirəm, yaxşı şeylər yazıblar, The Cambridge of History İran tuvalet kağızı. Təmiz tuvalet kağızı, dərsliyə yaramır. Siz bundan müdafiə üçün veribsiniz. The Cambridge of History İran'da Azərbaycan yaz, kız yazır neyi nəsin? Üstə hücuma keçirsiniz. Yazır Nizami Kürt. Yazır Azərbaycanlılar tərbiyəsiz, mədəniyyətsiz. Allahın olsun elə yazır. Deyir Azərbaycan, yerli mədəniyyət deyir, tam yox idi. Şey, böyle gəlmə mədəniyyət o qədər vəhşi idi, barbar idi. Yerli mədəniyyət onları adam elədi. Bunu yazsın bu. Qardaş, Aydın müəllimin kitabında istifadə elə filan ki, heç birisdən tanımırsınız. Aparıram kitabları, heç birisdən tanımır. O, sən dediyin Hüseyin Üstən belə biraz coşdum, bağışla mənə. Ona görə də, qardaş, sənə bir söz deyim. Mən bu günləri iki dənə şey oxumuşam bura gələnə qədər. Biri bizim yaxşı bir oğlandı zamin kimi, antropologiyanı Türkiyədə təhsil alır. Məqaləsini Pərviz Elay paylaşıb. Əvvəl ilahiyyatı bitirib Tiflisdə. Doğrudan da biz fəaliyyətimizi gücləndirməliyik. O deyir, hələ də bugün Türk dünyasının ciddi problemi var, belə yazır. Məsələn, dediyim kimi, Türkiyə məktəblərində də hələ Azərbaycan tarixini bilmirlər. Güneyi bilmirlər. Məsələn, orta məktəblərdə hələ də deyir, daha çox Osmanlı tarixini oxuyurlar. Bu ciddi məsələdir. İkinci ciddi məsələ sən dedin, qardaş, səndən tam razıyam, hücum taktikası olmalıdır, belə niyə üçün? Hücum taktikası yoxdur, bu İran spaları, spa deyirəm. Biri oradan Maradaranı müdafiə elədi, müşür, müşavir. Bir dənə də bir təzə molla spa bu gün Azərbaycana ittiham elan edib Türkiyə ilə. Sən nar, küçük, sən kimsən? Elə-belə deyirəm, qoy, yesun, bu YouTube-a çək önə. Əgər Elçi bəyin dönəmində, deyəm, laf Heydər Əliyevin dönə, o spalar hürə bilərdi. Ə, sən kimsən Maradaranı, əcə bilirəm, sənə nə var? Maradaranı müdafiə edir. Mən Cənubi Azərbaycana qarışıram. Deyir, qarışma, oradan durub banlayır. Nardaranı buyunu oxumuşam təzə. Molla mövzu oxuyur. Bizə şey açılıyor, əlinizi çəkin, özü yaxşı yaparım. İnsan haqlarını qoruyun. Nardaranda nə işiniz var? Siz əhlinəm kimi qurdunuz, əhlişiyələri qurdunuz. Gör, nədən yapışdırıyıq, başqa daş düşmüş. Yəni, daha Azərbaycanın daxili işinə o düz deyirsə. Mən hesab edirəm, səmi deyirəm sən dediyin kimi. Elçi bəy dönəmi, Heydər Əliyevin o hürə bilərdim. Təbii yox, hücum taktikası lazımdır. Mən Heydər Əliyev dönəmdir. Yox, ikisində də eləyə bilməzdi. İnan eləyə bilərdi. Mümkün döyürdü. Elə bir boşluq yalanır ki, Bəxtiyar bəy.
boşluq yaranıb ki, oradan sənin işlərimə qarışır, bunu mən deyirəm. Tarixi nəticə kimi deyirəm, çünki ən azı nə üçün bu sözü deyirəm, yadında var, bir dənə səhnəni deyir, o səhnəyə baxmışam, o vilayət yaydı, Heydər Əliyev xaminəyə belə eləyir, xaminə, xaminə. Sən də oradansan, ha? Yəni, orada öz dilində danış. Belə deyən yoxdur, Bəxtiyar bəy. Sən də deyir, bu nədir deyir? Fars dilini gətiribsən, tərcümə deyiləm, rus dilini. Gör işə bax, hey hocam. Təsəvvürə, danışığa bax, danışığa barmaqçı. Bir, fars tərcüməsini gətiriblər. Yox, yox, yox. Fars tərcüməsinə rus dilindən tərcümə eləməlidir. Oyuna bax, rus gözüm bağmışam ona. Deməli, bu rusca danışmalıdır, deyək ki, İdər Əliyev. Bu da, hə, varsa tərzi. Bu da buna deyir, aşşı, sən də türkü dilirsən mənə. Bunu niyə gətirirsən? Özdə varsa da yaxşı rus dilində bilmir. Bilmir. Qardaş, sən dediyin üstə gəlir. Mənim üçün sənə deyir, özün bilirsən. Milli yolda, milli yolda kim gedirsə qardaşdır bizə. Milli yolda mən ölkəmin, millətimin, ən belə mənə qarşı yumruq vuran, üzümü söyən adamı belə qəbul edirəm milli yolda məndən gedirsə. Həqiqə deyirəm, qəbul edirəm. Ona görə milli yolda hamilə biz neyin yolda gedirik. Fahir bəy, buyur, bağışla bizə. Təşəkkür olsun, təşəkkür. Buyur, Fahir bəy, misin? Buyur, Fahir bəy desin, sonra başla dövün. Fahir bəyə çox saxlanmışam. Hə, de. İqtidarımı iqtidarı deyirəm, xalqı deyirəm. Kameraya səhsüzçü, xayiş edirəm. Qurtdaşov səhsüzçü. Dünyada heç vaxt dövlətlər qurulmur. Demokratiyayla ancaq dövlətlər dağılır. Demokratiyayla ancaq dövlətlər idarə edilir. Mən səhv eləmirəm ki, qalmalıdır bu səhvəyin məhkubat konferansında bu məsələni qoyduq ortaqlar. 89-cu ildə səhvəyi qəmbərlə müzakirə edərik, mübahisə edək, bu özü etiraf edək ki, siz millətli, dövləti qurmuş verin, biz demokratları idarə edək, məhkubat konferansı, qadrızansı. Mənə ona görə də demokratiyayla bağlı bir fikrimdir. Hərəkatın forması müəyyənləşməlidir, çünki deyək niyyətin olaraq, mənzilin olaraq. Bu, əsas amillərdən biridir. Mümkün qədər bunun üstündə daha geniş anlaşıq. Doğru, sağ ol, çox gözəl deyil, öpürəm sənə. Buyur, sağ ol. Şəkdirəm, şükür Allaha. 24-dan da 21 Azə Hərəkatı Azərbaycanda Azərbaycan türklərinin zaman-zaman öz yolundan, xəttindən uzaqlaşmasına bağlı bir hərəkatdır. Mən belə dəyərləndirirəm. Yazıqlar olsun ki, 16-cı yüzyılın başlarından Osmanlı daha çox sünniləşdi, Səfəvilər də daha çox şiəliyi boynuna götürdü. Mənə elə gəlir ki, bu problemlərin kökü məhz o dönəmə gedib çıxır. Yəni, mən belə baxıram, istər 20-ci əsrdəki Səttarxan hərəkatı olsun, istər Rəsulzadənin başladığı milli istiqlal hərəkatı olsun, istər xiyabanın, istər pişəqlərinin hərəkatı olsun, 90-cı il olsun. Bunların hamısının kökündə əslində həddindən artıq həmi dini baxımdan, hər hansısa deyək ki, İslam baxımından olmuş o tərəf, Şimali Azərbaycan təbii ki, Çar Rusiyasının dönəmində olduğu üçün daha tez bu müstəqilliyini qazandı. Ancaq digər tərəfdəkinin problemi daha çox dini məsələ ilə bağlı olduğuna görə bunu hələ də bugünə qədər də kənara çıxa bilmək. Əslində, onların mübarizəsində də bu məsələdən uzaqlaşmaq dayanırdı. Nadir Şah müəyyən bir qeyrət göstərdi. Qacarların ilkin dönəmində bundan bir qədər uzaqlaşma oldu. Yəni, indiki İran-İslam Cumhuriyyətində o vaxt əlbəttə ki, elə bir şey yox idi. İndiki İranda böyük bir hissəsi təbii ki, Turandır. Ancaq onların ortaya qoyduqları hərəkatlar davamı olaraq gəldi, çıxdı Pişəvəri hərəkatına. Onların da istədiyi əslində o dedikləri məsələlərə bu yönlə yanaşmaqlardır. Yəni, onların istədiyi, biz sizin istədiyiniz kimi yaşamaq istəmirik. Yəni, şübhəsiz ki, farsların, digərlərin yaşam həyat tərzi ilə, türklərin yaşam həyat tərzi mənim fikrimdir, heç vaxt üstə düşməmişdir. Bu baxımdan,
onların Qacarlar dönəminə qədər təbii ki, onların üstün bir hakimiyyət olduğuna görə problem yox idi. Ancaq Pəhləvilərin gəldikdən sonra Bardı da özünü göstərdi. Bütün sahələrdə özünü göstərdi. Və onlar əslində öz həyat tərzlərini və digər demokratiya altında, şübhəsiz digər oyunlar altında sırmağa başladılar Azərbaycan türklərini. Onlar da bununla razılaşmırdılar. Və məsələnin kökü də məncə bununla bağlıdır. İndi Pişəvəli hərəkatının məğlub olması ya Cənubi Azərbaycandakı hakimiyyətin məğlub olmasının əlbəttə ki, bunu nə Rus istəyirdi, nə İngilis istəyirdi, nə Fars istəyirdi, bu təbiidir. Bunun kökləri də bəllidir. Yəni Azərbaycanda ümumiyyətlə istər şimalında, istər cənubundakı olan Azərbaycanın bütövləşməsi, onun yenidən güclənməsi təbii ki, heç vaxtdır və bugünün özündə də göstərir ki, Türkiyə, mən belə hesab edirəm ki, Türkiyə istisna olmaqla və Orta Asiya Cümhuriyyəti istisna olmaqla digər Rusuna, İngilisinə sərf eləmir. Bugün Azərbaycanın yenidən bir ortaya çıxması, baxın, Şimali Azərbaycanın da nə günə düşübdür, yəni olduqsa da kiçiklər, yəni Azərbaycan Cümhuriyyəti qurulandan hara indiki Azərbaycanları, onu da çok bir dar alanlar, yəni bizi də çok bir dar sahəyə sıxışdırıblar. Və bizim də gələcəyimizin o hələ yaxın günlərdən, biz yaxın illərdə biz nəyi gözləyik, hələ biz bilmirik bunu. Bizi də sıxışdırıb, küncə sıxışdırıblar və bugün Azərbaycanın içərisindən çıxan tırnaq arası hansısa bir millət vəkilləri, nə bilim kimlərin ortaya atılması və başqalarının müəyyən fikirlər səsləndirməsi təsadüfi deyildir. Mən demək istəyirəm, budur ki, əsas məsələ odur ki, türklərin yenidən, Azərbaycan türklərinin yenidən ortaya çıxması və yenidən özünü göstərməsi üçün nə demokratiya, nə komünizm, nə İslam dininin ayrı-ayrı şiəliyi, sünniliyi, nə bilim, bilmirəm nələr, bunların kənarı təsindən, dairəsindən kənara çıxmadıqsa, heç bir uğur əldə edə bilməyəcəyik. Bizim uğursuzluğumuzun kökü, mən belə hesab edirəm ki, uğursuzluğumuzun o hərəkatların da, zaten o hərəkatları kənardan boğmağın da səbəbi buydu. Və biz də deyirik ki, niyə İran İslam Cümhuriyyəti inqilab elədi, yenə də türklər idilər uğursuz, uğursuz olacaqdı da. Yəni, sənin istədiyin bir şeyi sən başqa şeylərin adı altında qazanmaq istəyirsən, bu mümkün deyildir. Yəni, heç vaxt da mümkün olmayacaqdı. Bu gündə əslində, biz hesab edirik ki, əgər Rəsulzadənin, Pişəvərlərin, Səbdərxanın, Xiyabirənlərin istədikləri nə idi? Yəni, İran deyərdin, indi belə deyirək ki, İranda azadlıq. İranda azadlıq zat deyildi bu. O millət, türk millət, Azərbaycan türkləri öz varlığını ortaya qoymaq istəyir. Burada İranın azadlığı, biz varlığımızı ortaya qoysaq türk olaraq, türk ulusu olaraq varlığımızı. Qoy Farsı, Bəlucu, Kürdü, Ərəbi nə istəyir etsin? Ama sən varlığını ortaya qoya bilmirsən. Çox yazıqlar olsun ki, əsas məsələ bundan ibarətdir. Mən bu cür düşüncədəyəm. Və bugün hələ də belə bir fikrin olması ki, və ki Azərbaycanın, Azərbaycan bir kiçik, Quzey Azərbaycan kiçik bir əzadır. Sənin əsas əzan, sənin bədəninin bütün bir hissəsi, şübhəsiz ki, Güney Azərbaycanı da biraz məhdudlaşdırırlar belə ilə, sənin bədəninin böyük bir hissəsi olmadan sən heç nə edə bilməyəcəksən və səni də məhv edib çıxardacaqlar sıradan. Ona görə də bizim ancaq təkcə bircə mənə gəlir ki, biz Pişəvər hərəkatı, nə bilim, Stalin belə elədi, o birisi Churchill nə dedi və s. və ilə axır yox. Biz özümüz nə dedik və nəyi ortaya qoyduq və bundan sonra nələri ortaya qoymaq düşüncəsini olmalıyıq. Və burada bizim yolumuz da ancaq mən elə hesab edirəm ki, bizim başımızı demokratiya oyunu adı altında, nə bilim, baxın, yəni türkün öz varlığı yoxdur, ideyası yoxdur, ona görə məğlub durumdayıq, bugün də ona görə məğlub durumdayıq. Ya biz ingilislərin, amerikanların demokratiya oyununa qurşanırıq, ya deyək ki, ərəblərdən, yəni o dönəmindən sonra və İslamı üstləndik, ərəbdən daha çox İslamı öz üzərimizdə müsəlmanlığı götürdüyümüz üçün ondan çıxış edirik, ona görə özümüz varlığımız yoxdur. Nə Anadolu'da bugün onu ciddi şəkildə əks etdirə bilirik, biraz təbii ki vardır. Yəni Türkiyə azdan çoxdan yenə Suriya türkmənlərinə, İraq türkmənlərinə biraz dəstək verir. Ancaq ciddi şəkildə biz bunu ortaya qoya bilmirik. Orta Asiyada lap bərbat gündədir. Demək istəyirəm odur ki, bunun da ondan irəli gəlir ki, son 2 əsrdə özəlliklə də biz öz ideyamızı, öz vaxtı olan və bitirdiyimiz bir şeyi yenidən canlandıra bilmirik. Və bunu canlandırmadıqsa da biz demokratiya oyunlarından, yaxud da ki, hər hansı bir İslam məzhəblərinin adı altında sünni şiəliklə heç nəyə əldə edə bilməyəcəyik və heç bir şeydə əldə etmək iqtidarında olmayacaq. Hə, sən ziyanı mı deyirsən? Baxın,
Azərbaycanın Türk, istər Pişəvəri hərəkətindən, Səttar hərəkətindən və digərlərində onların ən çox zərbə vuran, ziyan vuran elə Azərbaycanın öz içində Türk olan, ancaq Türk düşüncəsindən uzaqlaşan, nə bilim, zərdüşləşən, nə bilim, islamlaşan, nə bilim, demokratlaşanlar oldu. Yəni onların Türklükdən başqa nə edirsən üzlərini çöndərdilər. Zərdüşlüyə çevirdilər, demokratiyaya çevirdilər, İslam adı altında şiəriyə, sünniyə çevirdilər və sən yox oldun və varlığın hiss edilən bu. Ona görə də bu hərəkətlərin mahiyyətini, mənasını bitmədi. Bugün o savaş yenə də davam edir. O zaman, yeni deyirəm, bu savaşın bitməsi üçün biz Azərbaycan deyərkən əslində Azərbaycanın varlığından, nə bilim, böylə bir şeydən Türkiyə qorxu, nə bilim, kimlər qorxu, xeyr, heç kəs qorxu deyil. Sən varlığını ortaya qoyub göstər yenə. Ondan sonra bəlli olacaq ki, sənin bugün İraq deyiləndə, nə bilim, Suriyə deyiləndə və digər ərazilərdə sənin varlığını necə hiss edəcəklər və digər Əfqanıstanda və s. və ilaxır. Yəni demək istəyirəm odur ki, biz öz ideyamızı, öz düşüncəmizi irəli sürməliyik. Bu da əslində vardır. Sadəcə bizdən əvvəlkilərin bıraxdığı səhvləri təkrar etməməliyik. Bu vardır. Yəni bizim aydınlar bugün də Azərbaycanda yeni bir düşüncə, deyək ki, var olan bir düşüncənin ortaya çıxmaması, özümüzə məxsus bir düşüncənin ortaya çıxmamasında şübhəsiz ki, ən səbəbkarlar da dırnaqarası ziyalılar, aydınlar, yaltaqlar və məddahlar ordusudur. Nə vaxta qədər biz bunu aşmadan, türklüyümüzü daha çox önə çəkmədən, onun üzərində bir milli varlıq, bir, yeni bir dövlət, yeni bir böyüklüyü ortaya qoymadan biz heç nəyə, mən belə düşünürəm ki, yəni kimlərinsə bizə neyləsə, ya İslam din açısından, ya demokratiyasından, nə bilim, xristianlıq, buddizm və s. oyunlar altında biz heç nəyə qazanmayacaq. Zaten Türk dövlətlərinin böyüklüyü, baxın, Osmanlı yarananda, yəni nə cür yarandı bəlli deyil. Heç orada sünni zaten o qədər üçün onlar üçün önəmli deyil. Uzaqbaşı bir İslam anvardı, təkcə müəyyən bir şeylər ola bilər, ancaq yox idi onlar üçün. Digər dövlətlərimiz də Xəzərə və digərlər də elə olmuşdu. Ancaq sonrakı dövrlərdə bunların dediyimiz kimi yanlışa sürüklənməsi nəticəsində də bugün 21-ci əsrdə boyu küçük qalmış. Ancaq inşallah biz Pişəvərlərin, Xiyabanilərin, Səttar xanların, Rəsulzadələrin, Atatürklərin yəni bu rolunu yenidən dirsətmək, ancaq onların müəyyən yollarda etdiyi dönəmin də şəraitinə uyğun olaraq, biz bəzən belə də deyirik, ancaq biz dönəmin şəraitindən çox da çıxış eləsək, ona görə bu dönəmdə də elə qul olaq, köl olaq, bu da doğru bir şey deyildi. Biz dönəmi özümüz dəyişdirmək, özümüz şərtlər dəyişdirmək, mən belə fikirləşəm. Yoxsa biz o dönəmin şərtində bu belə idi, belə olmalıdır, bu dönəmin şərtində də sən köl olmasan, türkmənləri orada qırmalıdır, İraq türkmənləri orada qırmalıdır, Azərbaycan Qarabağın, məsələn deyək ki, Qarabağına da sahib çıxmaq, uyğurlarsız, belə olsun, belə ola bilməz təbii ki. Ona görə də mənə elə gəlir ki, nə vaxta qədər bir toplumda aydınların, onların irəli görənlərin səsi daha ötkəm çıxmadıqsa, daha çox fədai olmadıqsa, heç bir şeyə yetinməyəcəyik. Bu yolda əlbəttə ki, öləcəksən də şəhid olacaqsan, bilmirəm nə olacaqsan, ancaq millətinin varlığını sən öz varlığından üstün tutmadıqsa, aydın, bir ziyalı, öz varlığı, millətin varlığı, öz varlığının üstün tutmasına o ileri yiyib gedə bilməz. İnşallah bunu da başaracaq. Təşəkkür edirəm. Mən əgər sonda bitirirəm. Gənclərdə də şiir deyən var. Gənclərdən bəlkə söz deyən var. Bir şiir deyən var. Bir şiir deyən var mı? Şiir deyən var mı? Kim deyər? Aydın Bey bilimdə sonradan daha başlamışsınız. Aydın Bey bilimdə sonradan bitirirəm sözünü deyim Aydın Bey'e verəcəm şey için. Biz bütün Azərbaycan ordağlar olarak yolumuzu beğenmişik. Yolumuz bundan ibarət ki, bizim karşımıza çıkan Azərbaycan tarixi şəxsiyyətlərini təqdir edən, Azərbaycan üzərində gidənlər, üzərində qarşısında köpçü Azərbaycan ordağlarının hayata çatır. Və son dövr bunu göstərdi ki, mən burada az adam gəlməsinə baxmayaraq mənim sevincim büyüdü. Niyə görə? 3-4 hadisə göstərdi ki, Azərbaycanda milli qüvvələr çoxdur, yekdildi. Bir ondan ibarət idi ki, Məhəmməd Əmin Rəsulzadə ilə bağlı o deputatın sərsəmələrinə qarşı sosial şəbəkə öz gücünü sübut elədi. İkinci bir fakt, Elçibəyə qarşı yönəlmiş bir addım baş verdi, Ayaz Mütəllib də qarışdı. Siz təsəvvür edin, Ayaz Mütəllib linç olundu. Adam olsa təpəsinə güllə vurar, özünü öldürər. Bu sosial şəbəkə. Üçüncü bir fakt, Araz Əzradi ilə bağlı yenə sosial şəbəkə. Bizim gücümüz böyüyür, çox böyüyür. Biz heç bir zaman kimisə şiş etmirik. Biz deyirik ki, Məhəmməd Əmin Elçibəy yolu niyə görə deyirik? Çünki bu insanlar hamını sevirdi. Düşməni yoxdur bunun. Milləti, torpağı, vətəni sevir. Biz bu yoldan gedirik və bu yoldan gedənlər də hamısını öz yanımızda görürük. Ağır yoldur,
Zahir Başkan gözəl dedi. Kafaların dəyişməsi lazımdır. Mən tələbələrimə də həmişə deyirəm, misal çəkirəm, deyirəm, bir cavan suyun qabağını kəsən əjdahını öldürməyə gedir. Qoca müdürük, Aydın bəy kimi qoca deyir, getmə, hazır deyilsən. Deyir, gedirəm, yox, öldürəcəm deyir, özünü dəyiş sonra. Başa düşmür, gedir, özü dönür əjdahıya. Yəni o dəyişmədən, nəfsini öldürmədən, üç əsas amili, milləti, vətəni, torpağı sevmədən sən bu yolu gedə bilməzsən. Aydın bəy deyir, ən geç mənəm. Sən də buradan deyirsən. Ya, ya, o ya. Yəni, sözü bitirirəm. Yox, ən gəncdir o. Yox, bizim, yəni, sonu deyirəm. Bu yol, biz Pişəvərinin bugünkü yubileyi bizim üçün niyə önəm kəsb elədi? Doğrudan da Zahir bəy gözəl dedi, Məhəmməd Əmir Rəsulzadə. O dövrdə 18-də və 45-də Bayqoza hamısı eyni şeylər təkrarlandı. Sonra da 91-92-ci il məsələsi. Mən buna tam əminəm, tam bilirəm ki, bu proses gedəcək. Doğrudan da İran deyilən bir o kabus çökəcək və böyük Azərbaycan yaranacaq. Və bu günləri də Bozan gözəl dedi, inanın, bugünkü Türkiyə həmən Türkiyə deyil. Harbi ilə də götürəcək, hər şey ilə də götürəcək. Valla zamanı var, o zaman gəlir. Və həmişə də deyirəm tələbələrimə, siz Sultan Səlim, Şah İsmail oturubsunuz, İldırım Bəyazı, Teymur məsələsində elə baxmıyor, bu mənalı bunun cavabı var, Əmir Teymur verib. Deyir, şərq dünyasında, müsəlman dünyasında, dünyada bir hökümdar olar. Bizim bütün fatihlərimiz bunu yaratmaq istəyirdi. Sənin də deyirdi, mən Batının və Doğunun hökümdarıyam. Xətai də deyirdi, atın dəzlərdə su içəcək. Filan yerə, Hitaya qədər gedəcək. Fatihliydi, düz deyirdi. O cümrün prosesi idi ki, dünyanı bir hökümdar idarə edir. Bu cür baxın. Biz bu yanaşma tərzini qoyuruq. Onda hamısınız Fahir Qocam dediniz, sevir. Və elə də yaranacaq Allahın köməklə. Ən gəlir. Çox, çox, çox özür. Çox şükür Rabbimizə ki, Yüce Atatürk'ün şu sözü gerçekleştiği gözüküyor bu cemaatle. Türk Birliği'nin gerçekleştiğini belki ben göremem ama ebediyen onun hayaliyle yaşayacağım demiştir. Ehsen, en genç insanımız, evet. Dostumuz, kardeşimiz Aydın'ın. Yok gördüm. Gelbi gençti. Gördüm ki evet. Gençlerimiz dinmir, ben elaşsız kalıp. Sen onlardan cevapsan. Aaa, gəncliyimə yeyib, orta məktəbimə qayıtdım. Çünki bu şehri mən orta məktəbdə əzbərləmişəm. Xub, təbii ki, belə Güney Azərbaycanla bağlı məsələ gedəndə mütləq şəkildə böyük üstadımız, böyük şəxsiyyətimiz Şəhriyar mütləq yad olunmalıdır. Mütləq yad olunmalıdır. O adam bizim üçün əzəmət simboludur. Hə, onun Azərbaycan şehrini mən istəyirəm ki, bugünkü o 21 Azərin ruhuna uyğun olaraq Azərbaycan şehrini sizlərin hüzurunda bir daha təkrar edir. Çox gözəl olar. Könlüm quşu qanat çalmaz sənsiz bir an, Azərbaycan. Xoş günlərin getmir müdam xəyalımdan, Azərbaycan. Səndən uzaq düşsəm də mən eşqin ilə yaşayıram. Uzun müddət Tehranda yaşamışdım, ona görə bu ölkəyə uzaq düşüb. Yaralanmış qəlbim kimi qəlbi viran, Azərbaycan. Bütün dünya bilir sənin qüdrətinlə, dövlətinlə, abad olub, azad olub mülk-i İran, Azərbaycan. Bir sütun-i inqilabda şirin vətən üçün fərhad, külünç vurmuş öz başına, zaman zaman, Azərbaycan. Vətən işqi məktəbində can verməyi öyrənmişik. Ustadımız deyib, heçdir vətənsiz can, Azərbaycan. Qurtarmaq üçün zalimlərin əlindən rey şümşadını, öz şümşadın başdan başa olub alqan, Azərbaycan. Ya Rəb, nədir bir bu qədər ürəkləri qan etməyin? Qolu bağlı qalacaqdır nə vaxtacan, Azərbaycan. İgidlərin İran üçün şəhid olub. Əvəzində dərd almışsan, qəm almışsan sən İrandan, Azərbaycan. Övladlarım
nə vaxta da tərkibə təyin olacaqdır. Əl-ələ ver, üsyan elə, oyan, oyan, Azərbaycan. Bəsdir fəraqodlarından, kül ələndi başımıza, dur ayağa, ya azad ol, ya tamam yan, Azərbaycan. Ürəyi də səninki tək yaralıdır, azadlıqdır mənə məlhəm, sənə dərman, Azərbaycan. Bunu bu deyək. Kutayıq da.